Salam, əziz və hörmətli həmvətənlərim, əziz Azərbaycanlılar, sizi xoş gördüm. Necəsiz? Ümid edirəm, hər yerdə varsınız. Dağlarda, dərələrdə, bostanlıqlarda, güllüqlarda, çiçəkliklarda, şəhərlərdə, kətlərdə. Halınız yaxşıdır, kefiniz saz, damağınız sağdır. Ümid edirəm, gününüz gününüzdən yaxşı olsun, hər gününüz bayram olsun. Təbiət dirildi və yeri var ki, biz də təbiət kimi göyərək. Mən çox bu təbiət başlayanda yenidən dirilmağa diqqət edirəm. Allahın gücüdür, yoxsa təbiətin gücüdür? Bu gücdə işimiz yox, münaqişəmiz yox. Amma o cıqqılı göyərəntilər, otlar, ərəflər, necə o ağır asfaltları dəlillər çıxırlar eşiyə, necə simanları, betonları sındırırlar çıxırlar eşiyə. O qədər lətif, yumuşaq, xiyal kimi göy-göyrəntilər necə eləyə bilirlər? O qədər ağır, çox qorxunc, çox güclü bir ya siment olsun, ya beton olsun, ya daş olsun, onları vurar kənara, qırağa vuralar və mən həyata doğmaq istəyirəm deyərlər. Təbiət doğur və biz də yenidən doğa bilərik. Əgər təbiət hər ildə bir dəfə doğur, xüsusən Azərbaycan vilayətində, iyalətlərində bizim də doğmamızın imkanı var. Sadəcə əgər bunu düşünsək ki, əgər təbiət dirilir ildə bir dəfə öləndən sonra biz də təbiətdən ilham alırsaq dirilərik yenidən. Mən buna inanıram. İcazə buyurun, bir dəfə də salam ərz edin. Evlərinizə məni qəbul elədiyi üçün və icazə verdiyi üçün sizin sıfrazın başında oturam. Sizə təşəkkür edirəm, minnətdaram. Hamıza can sağlığı arz edirəm. Mən İnsaf Əli Hidayət bir ayrı cuma günü bu səfər Toronto şəhərindən, Kanadadan sizin evlərinizə qonaq gəlmişəm. Günas TV-yə minnətdaram, Əhməd bəyə minnətdaram ki, bu imkanı yaradıb və bu imkandan mən də faydalanıb sizlərə qonaq gəlirəm və sizlərlə danışıram. Ümid edirəm ki, proqramın sonunda sizli mənli yeni bir şeylər öyrənək. Yeni bir şeylər bu neçə saatdan sonra əldə aparaq özümüzlə. Yaxşı bu gecəmiz səmərəli oldu, barlı oldu, meyvəli oldu. Ümid edirəm. Bu həftə hər həftəyə tay iki hissədə danışacağım, xidmətinizdə olacağım. Birinci hissədə şərq ilə qərbi müqayisə edəcəyik və təhqiqə görə danışacağıq. Təhqiq fəqət elmi təhqiqlər yox, bəlkə tamam sahədə çalışacağım bir misallar da vuram xidmətinizə. İkinci hissədə isə xidmətinizdə olacağım Azərbaycan milli fikir və düşüncə fəlsəfəsi haqda düşmənçılıq və düşməni tanımaq haqda danışacağım və bu səfər sizə Ərdəbildən bir təhqiq misal gətirəcəm. Ümid edirəm ki, dostlarımız eləyə bilsinlər, mənə köməklik eləsinlər, bir PowerPoint hazırlamışam. Onunla Ərdəbillər düşmənə görə necə düşünürlər, o haqda sizlə danışacağım. İcazə buyurun elə müstəqim gedim Şərq ilə Qərbin müqayisəsinə və sizlə Şərq ilə Qərbdə təhqiq necə gedir ondan danışaq. Bunu siz də bilirsiniz, mən də bilirəm ki, bu bizə öyrətdiklərinə, bu Farsistanda bizə öyrətdiklərinə əsasən təhqiqi hər kəsin haqqı yoxdur eləsin. Təhqiqi fəqət danışqahda yuxarı səviyyədə olanlar eləndər. Danışçılar lisans və fok lisansda təhqiq eləmək başarmırlar. Bunlara təhqiq eləmək öyrədirlər. Amma bunların təhqiqi bundan ötürü ki, bunların mühəqqiq olsunlar. Tüm mühəqqiq olmaq üçün Fars sistemində bir adamın lisans ya fok lisans alması və bir-iki təhqiq eləməsi yetərli deyil. Tüm fikir sahibi deyil ki, bu lisans, fok lisans müqəllid danışqaqda. Kimlə müqəllidi? Xüsusən Fars sistemindən, Fars ədəbiyyatından, Fars
təlim-i tərbiyyət sistemindən aldığı məlumatın mükəllididir. Bir tutidir ki, ona fars sistemində öyrədir, onu deyir. Fars sistemində öyrətmir bu adam, mühəqqiq olsun. Hər adamın mühəqqiq olması fars sistemini aradan getməsi deməkdir. Fars sistemi mükəllidistir. Bu çox ciddi bir məsələdir. Hətta şiəlikdə də belədir. Türk sistemi şiəliqində Azərbaycan şiəsində təqlid adında bir söz sonralar tapılıbdır. Yəni, Brucerdi qumda mədrəsə qoyandan sonraki Rıza Pahlavi ilə eyni zamanda, yəni farslar eyni zamanda həm dini, həm siyasəti ələ getirdiklər. Rıza Pahlavi iş üstə gələndən sonra Rıza Pahlavi siyasəti Ayetullah Brucerdi adla bir Brucerdi molla din hövzələrin ələ getirdikdir. Və o zamandan demək olar ki, Ayetullahlıq sistemi, təqlid sistemi çox ciddi irəliləyibdir. Amma Türk aləmində siz Səfəvi dövründə təqlid görmürsünüz. Ya sonuncu dövrlərdə təqlid görmürsünüz. İnsanlar dini anlamaq üçün, dini məsələləri anlamaq üçün gedirlər qıba. Amma bu sistemi siz farslarda görürsünüz. Həmişə fars sistemində bir təqlid məsələsi olubdur, hətta siyasətdə. Hətta bu son zamanlarda belə Rəcai adında Məhəmməd Əli Rəcai vəzir oldu inqilabın əvvəllərində. O deyirdi, mən hər cəhətdə yaşayışımın, tamam həyatımın tamam sahələrində siyasi, dini, ictimai, hər nə sahədə Xümeyniyə müqəllidəm. O fars sistemi təqlid əsasında tərbiyyət edir. Və bu tərbiyyət əsasında görürsünüz, hər kəs fars sistemində dərs oxur, mühəqqiq ola bilmir. Amma bu fikri yaradıblar ki, qərbidə belə deyil. Qərbidə hər insan ehtiyacı yoxdur, sən danışqaha getmiş olsun, dərs oxumuş olsun. Hər kəsən öz ağlı əsasında eləyə bilir, gördükləri məsələləri, tanış olduğu məsələləri təhqiq eləyə. Və onların üstündə kitab yazar. Məsələn, bilirsiniz o Alcatraz filmin bəlkə bəziləri görmüşsünüz, zindandı bir cəzirədə, oradan qaçmaq da çox çətindir. O zindanla, zindanda olanlardan biri qənarilərin üstündə, quş qənarilərin üstündə təhqiq eləyibdi. Bir dünya onun xəstəliğini tapıbdı, savadı da yoxdur. Zindanilərdən biri, savadsız zindanilərdən biri, bilirsiniz, normalda da zindana düşənlərin bir çoxu savadsız olurlar, danışqaha getmirlər. Onun üçün də fikirləri dövlət təlim tərbiyyə sistemindən azad olur. Məsələn, bu cuşqarlıqda dəmirləri bir-birinə cuş... Bağışlarsız... Dəmirləri bir-birinə cuş vurmaqda iki sistem var. Biri dəmiri yapışdırır, biri dəmiri kəsir. Həman dəmiri kəsən bir oddur, yəni yandırırlar qazdır. O qazla dəmiri yapışdırmaq da olur, dəmiri kəsmək da olur. Hər nə qalınlıqda olur olsun, onu kəsmək olar. Bu qazı düzəldən bir dənə besabat Amerikalı məhbusdur, zindanda qalandır. Bu adam Amerikanın xəzinəsinin sandığın kəsmək üçün bu qazı təhqiq eləyibdir, düzəldibdir və ondan xəzinənin qapısını kəsibdir. Yəni sandıq ki, fikrin içində bir metr qapısının eynidir poladdan, bəlkə də çox, onu kəsmək üçün, doğramaq üçün bir qaz düzəldir. Təhqiq eləyir ki, nə ilə bütün bir şeyi kəsmək olar. Diqqət buyurursunuz yəni. Ya məsələn görürsünüz ki, indi Günas TV-nin xəbərlərində də eşitdiniz. Bir adam öz maşının çevirir qayığa. Ya müxtəlif sahələrdə görürsünüz. Bunların hamısı
təhqiqlərdən ibarətdir. Windows'u, ki bu günləri kompüter və internet dünyası Windows'a borçludur əslində. Əlbəttə Windows'dan qabaq da bir ayrı software var idi və əslində Windows da onun üstündə işləyir. O təməldə, amma Windows bu günləri biz tanıdığımız software'dir. Əslində biz o birisi software'i daha unutmuşuq əslində. Amma bu Windows'u yazanlar, yazan əsli adam danışqaha gedə bilməyibdi. Danışqahda yuxarı səviyyədə döşkürası yoxdur məsələn, döşkürə almayıbdi. Facebook'u düzəldən ha belə. Yəni, təyyarəni düzəldənlə Albright qardaşları. İdi son ki, elektrisitəni ixtira eləyibdi. Bunların heç birisi danışqahdan gedib yuxarı səviyyədə mədrək alıb, sonra gəlib təhqiq edib, bunları tapmayıblar. Bəlkə öz çevrələrinə, ətraflarına baxıb ehtiyacı olan bir şey, ya bir şey ehtiyac deyil, amma bunu daha rahat tər düzəltmək üçün fikirləşiblər. Və beləliklə, eləyə biliblər dünyada bir değişikliklərə səbəb olur. Yaradalar değişiklər. Dünyanın yöntəmin, gedən yolun değişiklər. Bunlardan birisi ki, dünyanı değiştirir, məncə YouTube'dur. Çünki tarix boyu, insanın yazılmış tarixi boyu insanlar inanırdılar, əgər istəyəsən, geçəcəyi biləsən, gələcəyə bir şey yazasan, ya qalac gələcəyə bir şey əmanət qoyasan, məcbursan ki, kitabı oxumaq başarasan, əlifba örgüşəsən. Bu hangi dildə olur? Müsəllət dildə. Məsələn, bir zaman Yunan dili olubdu, indi İngiliscə də olub, bu qərbidə. İngiliscə. Bu müsəllət, o birisi millətlərin dili aradan gedir. Bu müsəllət dilin ayağının altında. Amma internet gələndən sonra, kompüter yaranandan sonra, internet gələndən sonra və bu günləri xüsusən, internet gələndən sonra buradan başlayaq. İnternet gələndən sonra hər kəs öz evində savadlı-savadsız eləyə bilirdi. Öz dilində yazsın, bunu qoysun internetə. Onun dilindəki bilən insanlar, o dildə danışan insanlar gəlsinlər yavaş-yavaş. Həm dili öyrənsinlər, həm bir-birlərinin öz dillərində danışsınlar. Beləliklə, dillər aradan getmirdi. Amma bu günləri daha bir ayrı bir mevzu gəlir ortaya. YouTube insanın neçə yüz illər, min illər yazı tarixin şəfahi və dil tarixini bildirir. Yəni, insanların daha ehtiyacı yoxdur yazmaq üçün. Hər adamın ehtiyacı yoxdur yazmaq üçün. Gedə təhqiq eləyə yazılar. Bəlkə, insanların sadəcə şəfahi danışmaqları da tarixdə qalacaq kitab kimi. Bu, YouTube'un əsərlərindən. İndi siz və mən deyək, təhqiq nədən ibarətdir? Bunu soruşaq. Qərbidə təhqiq yüksək səviyyədə təlim almaqdan ibarət deyil. Qərbidə təhqiq təcrübədən ibarətdir. Hər şeyi təcrübə eləyibdir. Eksperimentalizm ya təcrübəgəralıq bundan ibarətdir. Yəni, insanlar həyatlarında, yaşadıqları sürəcdə təcrübə edirlər. Bu təcrübələr əgər qələt olursa, qanun çıxadırlar. Hər şey ki, bir dəfə qələt oldu, o qələt yöntəmi və yolu hər nə qədər tikrar eləsəz, eyni nəticəyə çatarsınız. O da qələtdir. Əgər istəyirsiniz, fərqli nəticə alasınız təcrübəzdən, fərqli yöntəmlər götürməlisiniz. Ya hətta o, geçənki yöntəminizində bir balaca cıqqı
haqqılı bir fərqli bir təğyir yaratmaqla, bir değişiklik yaratmaqla çox kiçik fərqli nəticəyə gedəcəksiniz. Şimi dünyası bundan doludur. Şimi dünyasında xüsusilə insanlar əgər qərar ola həmişə elə miqdar müəyyəndə filan şimi maddələri, filan şimi maddələrlə qatalar, həmişə eyni nəticəni alırlar. Amma bunların azad çoxaltması ilə, amma bunların birini götürüb bir ayrısını onun yerinə qoyması ilə, bunu biraz çox, məsələn, istidə saxlaması ilə, bunu biraz çox sərində saxlaması ilə, bunu tez suya, nə bilim, bir iddə ayrı bir şeylərlə qatıb qatışdırması ilə müxtəlif, əlbəttə çox-çox müxtəlif və cürbəcür nəticəyə sonuca gedilir. Elm təcrübədən ibarətdir əslində. Yəni, insanların ehtiyacı yoxdur, hətmən gedirlər danışqahda lisans, fog lisans, doşura alalar, fog doşura alalar. Profesör olalar, olalar alim, xeyr. Elm özü təcrübənin sonucudur. Bir adam mümkündür, dəmirçi məsələn, gedə 15 il, 20 il danışqada dərs oxuya, ola bir dəmirçi. Amma bir uşaq elə mümkündür, gedə dəmirçi yanında 5 il işləyə o danışqadakından çox dəmiri nə cür əridəcə yox, nə cür ayrı dəmirlərlə qatacı yox, qatsaq, məsələ bunu hangi dərəcədə nə olar, nə olmaz, bunları öyrənək. Həman məlumatı, amma bəlkə mümkündür bu onların geçmişdə insanlar təcrübə bunu necə eləyiblər, onu bilmir. Bu elə gəlir orada, özü təcrübə edir ki, belə olar, beləsi də başdır gedir. Sonra indi bu insana biz istiruxu nə öyrəcədək, o məsələ. Biz istiruq bu insanlara ki, danışıqları çekmirlər, bu etimadı verək ki, elm təcrübədən ibarətdir. Və təcrübə insanların gündəki yaşayışlarından, davranışlarından, həyatlarından geçər. Siz əgər maşınızı təmirə aparırsınız, hər dəfə orada bir şey öyrənirsiniz, siz elm alırsınız. Təcrübə əsasında. Calibdir. Bir misal bəlkə bir dəfə də vurmuşam. Mənim bir ustadım var idi, Dürkün Mehdi Möhsüniyan Rad adında. O, böyük bir mühəqqiqdir. Tehranda olur. Deyirdi ki, 1350 neçədən ya 50-dən məsələn, Farslar gediblər İngilistandan Peykan adlı bir maşını alıblar. İndi bilirsiniz, hələ bəzi şəhərlərdə peykan işlir, yəni çox şəhərlərdə peykan işlir və çox teydatda, miqdarda, sayda peykan var şəhərlərdə. Bu maşının karxanasını İngilistandan alıblar, yəni oradan tikələrini alıblar. Burada peykan karxanasında bunları bir-birinə bağlamaqla gedəcəklər. Qərarlıdır, belə yazılaşmışdı Fars sistemi, İngilistan sistemindən ki, bu maşını 20 ildə məsələn, bunu necə düzətmağı, tərrahlığı, hər şeyiniz bu bir baş belə maşını düzətməyi Farslar öyrənsinlər. Amma o zaman ki, bizim ustadımız dərs verirdi bizə, üst-üstə 35 il zat bu maşının düzətməsindən getmişdi, amma mühəndislər, yüzlər mühəndis o karxanada mühəndis olublar. Amma müqəllid olduqlarına görə heç vaxt bilmirdilər, yəni bunu düşünmürdülər. Şimdi, niyə bunun bərpaşqın deyirlər. Bu şüşəni siləni Farsda bərpaşqın deyirlər. Amma bunun şüşəsini siləni şüşə siləninin. Niyə? Sürücünün qabağındakı cıqqılıdır. Musafirin qabağındakı yanda oturan qabağındakı böyükdür. Sürücünün çox ehtiyacı var çox yeri görsün və caddəni görsün, ətrafı görsün yoxsa yanındakının ehtiyacı var. Diqqət buyurursunuz. İBN mühəndis illər boyu işləyiblər, bunu bilməyiblər. Bizim ustadımız deyirdi, mən gördüm ki, maşını İngilistanda sağ tərəfdədir fərman. Xiyabanda maşınlar
Biz bilirsiniz Təbrizdə, orada şəhərlərimizdə maşınların hamısının fərmanı sol tərəfdə. Sürücü sol tərəfdə oturur fərmanın dalısında, gedir qabağa. İngilistanda əksinədir. Fərman, tormuz, dəndə hamısı, klas filan, hamısı sağ tərəfdədir. Musafir sol tərəfdən minir oturur qıraqda. İndi görün, sol tərəfdə olduğu, sağ tərəfdə olduğu üçün fərman İngilistanda o şüşəni silənin böyücük, çox yer sürür beləsi, bu sağ tərəfdədir, sol tərəfdə nədir? O cıqqılıdır, çünki musafirin o qədər ehtiyacı yoxdur böyük bir yerə. Bəlkə bu sürücüdür ki, çox ehtiyacı vardır sürsün, görsün. İndi farslar gəliblər bunu, gətiriblər kilatı, tormuzu, fərmanı, qazı, hamısı götürüblər sağ tərəfdən, gətiriblər sol tərəfdən. Buranı gətiriblər, yadlarından çıxıb o şüşəni gətirsinlər. Çün müqəllitdir bu adam. Heç vaxt bunu fikirləşməyibdir ki, bunun da gərək ayrı, o birisi sistemlərdən gətirər. Çün o əslində İngilislər bunu onlara gətirməyiblər bu tərəfə. Bunlar da onu təqlid edir, 30 neçə ildə orada maşını düzəldirdilər, gətirməmişdir. İndi siz hər nə işdə işləyirsiniz, hər nə işdə, istəyirsiniz bu işdən çox pul çıxadasınız. Bu işi rahat görəsiniz. Bu işdə çox zor aparmayasınız. Bədəniz çox qocalmaya, gözünüz başı çox aradan getməyə. Gəlirsiniz, hər gün bir cıqqılı bunda değişiklər verməkla bunun formunu əvəz edirsiniz. Bunun, bu işin şivəsini değişirsiniz. Təcrübə əsasında bilirsiniz ki, bu yaxcı oldu, idamə verim, davamı olsun, bu işə tutum, yox, yox, olmadı, əvəz edeyim. Təcrübə əsasında, bu bir elmidir o sahədə, sizin işiniz sahəsində. Təcrübə əsasında tapıldı. Əgər bunu yazsaz təcrübələrinizi kitaba çevirsəz, onlar kitab və yazılı elm. Bunu danışqahlarda orada burada dərs oxurlar. Yox, yazmazsınız, bunu öyrədərsiniz evladınıza, şagirdinizə, usta şagird sistemində şagirdləriniz bunu sizdən elm şəklində alar. Əsl elmin də təcrübə mənasında, anlamında elmi ibarətdir. Təcrübənin tikrarından, iştibahların və səhvlərin düzətməsindən və yeni bir işlərə əl vırmaqdan və ondan yeni nəticə almaqdan, qorxmamaqdan və cəsarətdən. Yəni, qorxmursan ki, bu maddəni bu maddə ilə qatasan, bu rəngi bu rəngi ilə qatasan, bu işi bu işi ilə qatasan, bu parçanı bu parça ilə qatasan, bundan qorxmursan, qorxmadığı üçün yeni bir iş çıxır, yeni bir elm çıxır. Məsələ, həmişə biz şalvar giymişik, dedi nənələrimiz. Yüzləri idi şalvar, nə bilim, hər zamanın özünün modelində bir şalvarlar olubdu da giymişik əyindir. Amma həmişə bunu bir model tiksən, elə bir modeldir. Bunu xəyyat həmişə bu cürsü kəsir, bu cürsü tikir, belə çıxır. Ya ayaqqabı, başmaq, tuslar giyirsiniz. Bunu elə, bu cür seçiksən, həmişə belə çıxacaq. Amma indi bunun cinsində biraz deyiksən, bunun formun biraz ayrı cür kəssən, bunu biraz, nə bilim, ayrı bir şey qoysan, bir ayrı şəkildə düzətsən, dünyada bir yeni bir şey düzəlirsən. Bu yeni bir şey olur elm. Nə sahədə? Tərrahlıq və dizayn sahəsində, sonra düzəltmə sahəsində. Sonra materialı, maddələri, məvaddı, cinsləri bir-birinə qatmaq, onları bir-birinə həmahəng eləmək, onları bir-birinə necə tikmək, necə bir-birinə yapışdırmaq elmilərində bunlar elmidirlər. Bu elmilərdə yeni bir yol açırsınız. Bu olur elm. Elm bundan ibarətdir. Elm bundan ibarət deyil ki, Farsistanın danışqaqlarına. Onlar bizi tuti fərz eləsinlər. Bizə biraz gülməli bir şeylər düzəlsinlər ki, işliyək onlar sərbətlənsinlər. Elmi bundan ibarətdir ki, insanlar eləyə bilələr, yeni fikirlərlə ustadların keçələr qabağa.
Əgər bir ustad şagirdinə fəqət təqlid öyrədəcəksə, o şagird ömür boyu təqliddən izafi bir iş görə bilməyəcək. Amma əgər o şagirdə cəsarət öyrədəcəksə ki, sən də bir ayrı iş görə bilərsən, qata bilərsən, qatdığın işlərdən bir taza bir iş görə bilərsən. Məsələn, fikir eləyək ki, həmişə göndən başmaq dikiblər Təbrizdə. Bu günləri o gönə, məsələn, biraz da parça qataq. Ayağının dalısına, məsələn, filan şey qoyaq. Qabağına filan şey qoyaq. Məsələn, ayağın harasına çox ağırlıq düşər. Harasına çox yüngüllük düşər. Ayağın bu altı ki, biraz boşdur. Ora nə cür, məsələn, ora ayaq şəklində çıxsın. Bu ayaq şəklində olmayanda insanların harası ağrıyır. Yəni, bunlara diqqət versək, görərsiniz ki, insanlar hər sahədə yeni bir işlər düzəltməyə çalışırlar. Məsələ onlardan biri təbliğat elmi. Lazım deyil ki, siz sinema oxuyasınız, ya radio oxuyasınız, ya təbliğat oxuyasınız, ya bazarqanlıq, ticarət oxuyasınız, ya təbliğat oxuyasınız, olasınız təbliğat mütəxəssisi. Bəlkə, tüm radio televiziyona baxırsınız, tüm xiyabanda, küçədə, bazada, ruznamələrdə, qazetlərdə, dərcilərdə təbliğatı görürsünüz. Bunlar sizin zihninizdə olur ki, nə tür bunları düzəltmək olur. Amma indi İran hakimiyyətində siz bunu millətin əlinə təbliğatı yetirənmirsiniz. Bunu necə yetirmək olar təbliğatın altına, millətin əlinə, amma o şəkildə ki, dövlət də müxalifdir, bunları düşünmək lazım. Hər şeyi denemek lazımdır. Denemek yani imtihan edemek. Denemek lazım. Ya bizim Türkçemizde, Azerbaycan Türkçesinde buna imtihandan əlavə bir ayrı bir söz deyirik. İndi elə bunu deyəndə yadımdan çıxdı, amma yadıma düşer deyərəm bunu sizin xidmətinizə. Biz necə yetirək bunları? Ya necə sözümüzü deyək millətə? Bu da bir öz elmidir. Bunları azmayış eləməklə, müxtəlif azmayışlarla, xətayla olmadı. Bu səfər olmadı. Bir ayrı səfər. Dubara bir ayrı səfər. Dubara bir ayrı səfər. Nəhayətdə aldığın nəticəni alarsın. İstədiyin nəticəni alarsın. O hədəfə çatmaq üçün, o hədəfi ələ gətirmək üçün, istəyi ələ gətirmək üçün yüzlər dəfə bəlkə ehtiyac var, azmayış eləyək, xəta olsa, xətəmizi düzəldək, iştibağımızı, səhvimizi düzəldək və bu səhvlərimizi düzəltdik üçün elmi tərəqqidir. Təhqiq bunlardan ibarət. Təhqiq nədən ibarətdir? Qoxmamaqdan, cəsarətdən və cəsarətlə bir şeyləri bir şeylərə qatıb, fikir olsun, dəmir olsun, şimyai maddə olsun, hər nə olur olsun, onlardan yeni nəticələr almaq. O yeni nəticənin hər dəfə biri bir qədəmdir qabağa görə. Bir addımdır elmin qabağa getmək üçün, təcrübənin qabağa getməsinə. Biz nə edəməliyik? Biz bu sahədə çox ciddi çalışmalıyıq. İndi bizim ətrafımıza baxırıq. Geçən həftə bizim Azərbaycanda da Farsistanın kənarında, Farsistandan təqlid olaraq, xanımlar günü. Calibdir, xanımlara görə hamımız danışırıq, yazırıq. Hamımız təbrik deyirik. Amma calibdir, bizim xanım qızlarımız tüm danışqahlarda, mədrəsələrdə müqəllid öyrəniblər, bir təhqiq yazmayıblər ki, biz bu təhqiqə baxaq deyək ki, Azərbaycanın şəhərlərində xanımlar nədir fikirləşirlər? Xanımların əsli müşkülləri, problemləri nələrdən ibarətdir? Onlar bu müşkülləri həll eləmək üçün nələr düşünürlər? Xanımların neçəsi ərinə bağlıdır %100? Neçəsi dədəsinin nənəsinə bağlıdır? Neçəsi uşaqlarına bağlıdır? Bunların həyatları, yaşamları nə vəziyyətdədir? Xəstəlikləri nə vəziyyətdədir? Qanlarında nələr vardı, nələr yoxdur? Bunların savadları nə həddidədir, savadsızlar nə həddidədir, bunların, məsələn, onların ki, savadı vardır, nə qədəri işləyirlər, nə qədəri işləmirlər, niyə işləyirlər, niyə işləmirlər, bunların nə qədəsi müqəllibdir, nə qədəsi müqəllib deyil. Baxın,
Her sual bir təhqiq mevzusu. Amma bizim xanımlarımız da kişilərimizə tabi müqəllid olduqları üçün danışqada dərs oxuyublar. Ən böyük arzuları budur ki, evlənələr. Amma görəsən, niyə bunları istəmirlər mühəqqiq olalar? Çünki bunları öyrədiblər. Sən mühəqqiq olamazsan. Mühəqqiq olmalısın, üstad danışqaq olmalısın. Məcəl üstad danışqaqlar mühəqqiq olublar. Bunu sizdən ciddi soruşuram. Neçə ustadı danışqaq tanırsınız ki, mühəqqiq? Neçə ustad danışqaq tanıza bilirsiniz ki, təxlid sərhədlərin, mərzilərin sındıra bilib, təxlid sərhədlərin sındıra bilib və yeni bir şeylər yaradırlar. Təbrizdə Abresan çarrahında bir cəsarətli bir kişi var. Əgər səhv eləmirsəm, Təbrizin o Abresanda düz İmamiyyə tərəfə çönəndə biraz da belə yumru bir bina vardı. Ağ, o zaman ki mən onu dedim, ağ idi. Onun sahibi bir mühəndisdi. Döş kürası yoxdur. Foq lisansı da yoxdur mən biləncə. Amma bu adam yüzlərcə təcrübə elədiklərindən əsas camədə işlərə köməkdir. Yüzlərcə bu adamın təhqiqi var. Yüzlərcə ixtirası var. Amma bu ixtiranı, bu təhqiqi pula və sərvətə çevirəmir. O binanın hamısı buna dedədən qalmadı. Amma bu binanı dənə-dənə satıb təhqiqlərin üstündə sərmayə qurub, yatırdı. Təhqiq edib. Nəticə də alıbdır. Yüzlər təhqiqin sonucu əlindədir. İdison da bu adama tay bir adam. Fərqi bu adamla nə? İdison deyir ki, mən daha bir təhqiq eləməyəcəm, bir təhqiqin sata bilmir, pul çıxada bilmir. Bilirsiniz, İdisonun çox da savadı yoxdur. Deyir ki, təhqiqim çıxata bilmədim, sonucu düzəltdiyim vəsiləni sata bilmədim. Bundan bu yüzə heç hesab düzəltməyəcəm, illa satam. Mən Azərbaycanlı dostlarımıza deyirəm, bu dostumuz dəfələrcə ruznamələrdə düzəltdiyi maşına görə, başmağa görə, ayaqqaplarına görə, nə bilim, müxtəlif əşyalar ki düzəldirdi, onlara görə müxtəlif müsahibələri olub. Amma bu adam ya digər adamlar nədən bu sirvəti, bu təcrübəni, bu yaradıcıqları, bu ixtiraları, bu iktişafları sərvətə çevirmirlər? Çünki sərvətlənmək fikrin bizdən alınır. Xanımlardan və kişilərdən hamımız ərə getmək istəyirik. Məzərət istəyirəm hamısından. Bu sözü deməkdə məzərət istəyirəm. Amma hamımız bir ər istəyirik bizi saxlayan. Heç birimiz istəmirik ər olaq. Azərbaycanda ər demək nə deməkdir? Türk dilində ər demək nə deməkdir? Əslən bunun anlamı nədir? Ər yanı nəmənə? Ər ibarətdir şücaətdən və cəsarət anlamında. Ər yeni qoxmayan, cəsarəti olan ərin anlamı budur. Niyə bir xanım kişisinə ər deyil? Kişisin ər bildiği üçün, yəni bu bir cəsarətli bir insan, qoxmayan bir insan. İndi görəsən, bizim hançımız, arvadlı kişili Azərbaycanda, hançımız, neçəmiz, əruh, qalanımız, qorxaq, cəsarətsiz. İstədim deyəm ki, pişi yox, amma görürəm ki, Azərbaycanda bəzən pişiklər gedirlər, belə yıxılırlar, o yaxcalların qapağını açırlar, girirlər, içəndə yeyirlər. Cəsarət var, yaradıcılıq da var. Bizim bir cıqqılı otağımız var idi. Onun qapısını belə işçilərdik. Üstə bir cıqqılı dərvazəsi var idi. Ora mən uşağıdım, məsələn, istəyirdim ora yetişəm, gərək bir nərdivan qoyuydum ayağımın altına. 6-7 pillə çıxıydı üstə, əlim çatıydı ora. Yəni, pişik olmayasa belə nə olasın, ora hopbulub çıxmaq çox çətindir.
Ama pişik eləyə bilmiş, oradan hopmusun, geçsin bizim yaxcalımızı açsın, buzdolabımızı açsın, yaxcal farsçadır. Buzdolabımızı açsın, onun kapısını açsın, içerisindeki üstadları geçsin, sonra da gel, elə oradan çıksın, geçsin. Ər dediğim yeri cesaret. Herkeste de cesaret yoktu, ər deyil, erkek. Arvada da deyilə bilər, xanıma da deyilə bilər, kişiyə də deyilə bilər. Bu şərtlə ki, ər olan, cəsarət qüvvəsinə malik olan. Yəni deyə ki, mən bir kişiyəm, məsələn, filan da işimdir. Mən bu işimə gələn ilin axirinə qədər bu işi görəcəm. Ya filan kəs bu işi görübdür, mən bir tacirəm, mən bir bazarçıyam, mən bir iş sahibiyəm, mən pul sahibiyəm, gedim bu mühəndislə danışım. Bunun ixtiralarını alın, başmaqları ki, bu düzəldir. Bunu mən düzəldim. Təbrizin sadəcə bir qədimi gönlən tikmə başmağı var. Ayaqqabısı var. Olmaz bu kişi bir ayaqqabı düzəldibdi. Mənim yadıma gəlir, mən bununla danışırdım bir zaman. Təbrizdə işlirdim. O zaman danışırdım, bu adamı danışırdım. Bunun ayaqqabı düzəldibdi. Bu ayaqqabı ilə yeriyəndə sizin yoluma hızız çoxalır. Sümüklərizə, qışlarınızın kəmiş deyirlər Türkiyədə. Sümüklərizə zor gəlmir, arturuz tutmursuz, dabanız ağrımır, əyağız ağrımır. Vəzniz, ağırlığınız sürətlə azalır. Nədən bu başmağı, bu kişidə məsələn deməyək, bu kişiyə deməyək ki, mən başmağı, bu başmağı neçəyə satırsan mənə? Sonra da bu kişiyə ya bir ayrı kişilərə deməyək, 5 dənə ayrı kişi tutmayaq. Gəlin oturun burada. Siz bu başmağın beysi, əsası, payası budur. Bunu daha necə bunu dünyada gözəl düzəldib, dünyada milyonlar başmaqdan satmaq olar, onu düzəldib. Mənə deyin ki, bunun qiyafəsin, harasını parça edir, harasını dəliyə edir, harasından hava gəlsin, harasından hava gəlsin, bunun nə boyluqda olsun, ağzı nə modeli olsun, dili nə modeli olsun. Yəni bunu ayrı şəkillərdə, yüzlər şəkil bunu düzətmək olar. Düzün desəz, vallahi mən bir zaman fikirləşirdim ki, bir xəyyatxana açım. Yəni, bu Torontoda deyirdim, bir xəyyatxana açaq ya şey eləyək, bəlkə parça, paltar düzəldək. Sadəcə xanımların, bağışlarsınız, məzərət istəyirəm, əlbəttə bağışlamaq da yoxdur, bu paltardır, şortları. Şortları milyonlar parçadan, rəhdən, şikli şəmalidən, yekaraq çiçiliklardan düzəlmiş bir parça şeydir, paltar. Diqqət buyurun ki, əgər Azərbaycanda xəyyatlarımız gələrlər deyələr ki, biz bu parçaları daha bundan yaxdı, düzəldə bilirik bundan məsələn. Modelləri nəvəz edib yeni modellər. Bunun üstündə məsələn, bir filan yerinə gülüm, filan kez qoyub, filan yerinə mən filan yerinə gül qoyaram. Gülü götürürəm, bir ayrı şey qoyaram. Burasında məsələn o dəmir qoyub mən parça qoyaram. Parça qoyub mən gön qoyaram. Gön qoyub mən kağız qoyaram. Kağız elə kağız qoyaram. Yəni baxın, nədən fikirləşmirik ki, düzəltdiyimiz işi bir balaca dəyişməklə dünyanın iqtisadına çıxaq. Pul qazanaq. Niyə qorxuluq pul qazanmaqda? Niyə hamımız istəyirik arvad olaq? Bizim bir ərimiz olsun, bizə çörək gətirsin. Ərimiz ya dövlət olsun, ya karxana sahibi olsun, ya iş sahibi olsun. Biz istəmirik özümüz iş sahibi olaq. Nədən belə bir tərbiyyət olmuş? Bunu bizi bir bizi belə tərbiyyət eləmir. Farslar da belə tərbiyyət oldular. Bu məmləkətdə niyə taza işlər yoxdur? Farslar no avəri deyirlər. Niyə taza işlər yoxdur? Niyə insanlar dünya rəqabətinə girə bilmirlər? Niyə bazarımız günü gündən Çinli, xarici, Alman, Japon cinsləri ilə işğal olur? Buna görə ki, özümüzdə təqlid var. Biz istəyək belə bir mühəqqiqləri, belə bir təhqiqçiləri ki, Təbrizdə, digər şəhərlərimizdə var. Niyə bunlar gedib əvvəl özlərin ruznamələrini tanıtdırmırlar? Niyə bunlar, indi ki sən pul qoyursan, niyə pul qoymursan, məsələn, bir evi satmışsan, təhqiqə zəhmət çəkmişsən, bir təhqiq düzətmişsən. Niyə birini satıb, sadəcə bir karxana düzətmişsən ki, bu başmaqlardan, bu iş, bu şey ki sən düzətmişsən, hər nə olur olsun,
Yüzlər min bundan düzəlsinlər, millətə satasan. Bu da bir cəsarət. Bu da bir elmi dəslər. Düzəltmək özü bir elmidir. Bunu satmaq bir ayrı elmidir. Bunu ticarətə, dünya səviyyəsində ticarətə çevirmək özü bir ayrı başqa elmidir. Zəncirə, bir-birinə bağlı zincirli məğazalar düzəltmək özü bir ayrı elmidir. Diqqət buyurursun. Biz nədən bilirik? Nədən biz təhqiqə, biz təhqiq eləyəmirik? Təhqiq eləsək onu kitab yazırıq, təəssüflə, satılmır. Başa almırıqsa da. Çünki bu bir elmidir. Gedib bir adamlarla danışmırıq. Aa, mən bu kitabı yazmışam. Əvvələn, baxın, bizim təhqiqlərimiz İran adlı məmləkətdə, Farsistan İmperatorluğu altında, İli belə deyək, Farsistan İmperatorluğu altında. Çünki bu İran sözü, mən biraz üstündə çox belə durmalıyam. Bu İran sözü yox imiş əslində. Firdevsi bunu gətirməyib. Firdevsi əgər düzdürsə, olduğu zaman, yəni əgər doğrudan da Firdevsi olmuş olsa ki, indi şəkki vardır, Firdevsi var deyə yox, Firdevsi əslində öz fikrini yazıb, ayrılar yazıb, bunlar bir ciddi bəhslərdir, kupirar qoyub ortaya və digərlər indi bunun üstündə işləyirlər. Amma İran sözü bəlkə ən İran filan zat deyirlər, amma İran deyil. Ən İran ayrı bir şeydir, İran. İndi də bir şey deyəndə deyirlər, filan anti, məsələn, yerinə zidd işlədirlər. Ən İran. Amma bəzilər belə düşünür. Amma əgər bu axəm türklər iş üstə gələndən sonra şahnamə yazılmış olsa, İran sözü bəlkə də türklərlə gəlmiş bir sözdür. Biz hər şey ki, farslar özünə çıxıblar, onu öz əlimizdən verməməliyik. Mən bunu düşünürəm. Demirəm, İran sözü bizim ya olarındır. Mən sözçü deyiləm, söz tanıyan deyiləm, lüğətşünas deyiləm. Onun üçün bu haqda danışmaq mənə yetməz. Alimlərimiz danışsalar, mən onların sözlərini Allah sizə getirirəm. Necə ki, Azərbaycan və Azər kəlməsi də indi münaqişə yeridir. Azərbaycanın alimləri bu haqda dartışırlar. Dartışmaq nə demək? Dartışmaq qədim zamanlar iki cürə dəyirman vardı. Bir böyük dəyirman vardı. Neçə kətdən birində olardı. Ya su ilə işlərdi, ya yel ilə işlərdi. Sonralar motor gəldi, motor qoydular. İki dənə böyük, çox ağır daş olar. Hərəsi neçə ton. Biri atlı olar, tərpəşməz, sabit qalar. Biri üstdə olar, tərpəşər. O üstdə fırlanan daşı ortasında ya qırağında bir yerində bir dəlik olar. Oradan o dartılan şey, indi arpa olsun, buğda olsun, hər nə olur olsun. Məsələn, deyək indi çinlilər məsələn, biz məsələn noxudumuz var, bizim çiri lobyamız var, bizim müxtəlif lobyalarımız vardır. Müxtəlif yerdən çıxan qurudacaqlarımız vardır. Bunların bir ikisini əzirik, qalanını əzirik. Bir arpanı, bir buğdanı, bir də darını əzirik. Qalan şeyləri əzmirik, yəni dartmırıq. O halda ki, çinlilər məsələn, lobyanın qardaşı soyanı, soyada lobya kimi bir şeydir, çiti lobya, bənzər, dəqiqən ona bənzər bir şeydir, lobya kimi ilə. Lobyanı necə görmüşsünüz? Eyni o cür bir bitkidir, bitir. Lobyanın qabığını açırsınız, içində bir neçə dənəsi var. O dənələri çıxadırsınız, qurudursunuz, onları yeyirsiniz və soralar. Soya dediğimde eyni elə bu lobya kimi, eyni oldu. Elə qabığını açırsınız, içində bir neçə dənəsi var. 3 dənə, 4 dənə normalda hər əsində dənə olur. O dənəni çıxadıblar, qurudublar, sonra onu dağıtıblar. Nədən biz onlar bunu dağıtıblar, soya xəmiri düzəldiblər. İndi hər yerdə soya xəmirin, o xəmirdir da əslində. Onu dağıtıblar, dağıtandan sonra xəmir ediblər, xəmir ediyəndən sonra onun məsələn, qurudublar, qurudandan sonra indi bu cıqqılı-cıqqılı bəzən görürsünüz, bu yekalaqda, bu yekalaqda da bəzən görürsünüz, pudr eləyiblər, kamilən toz olubdur. Pudr da toz demək. İndi, nədən biz çinlilər soyanı xəmir eləyiblər, biz məsələn, şeyi xəmir eləyəndir. Çidi lobyanı, ya müxtəlif lobyalarımızı xəmir eləyib, onları düzəldib satamdır.
Niyə gerek məsələn çitil lobyanı həmişə elə çitil lobya diri diri olsun? Niyə bunu xəmir eləyib ayrı bir şəkildə düzəldəmir? Niyə onu biz pudur şəklində satamırıq? Niyə onun məsələn soyanın görürüz belə şəkildə satamırıq? Necə ki elə noxud da bu cürdür, o birisilər də bu cürdür. Noxud bilirik ki hamını köpürdür. İllərdir bu noxud köpürdür. Bilirik noxud bevaq biçilir, bişir. Məsələn indi Türkiyədə noxud 10 dəqiqəyə bişir. Mən o zaman ki Təbrizdəydim noxud 3 saata, 2 saat yarıma bişir. Ondan sonra da bunun bir nəfx eləmək, qarını yerləndirmək bir adət var. Nədən bunun üstündə çalışmırıq ki, bu noxud nədən, nə cür eləyək həm maddələri üstündə qalsın, həm də şişişdirməsin. Soya da o cür idi. Bəlkə bunu xəmir eləsək, bizim bilirsiniz bu şorbamızda, ət şorbasında piti bişirərdilər qədim evlərdə, dükanlarda. Pitilərdə biz gələrdik. Əti suyuna, ət şorbasının suyuna çörək doğrayıb, tılqa eləyib. Ya şorba da deyərdik buna. Şorba eləyəndik, ya tılqa eləyəndən sonra, bunu yiyəndən sonra onun dibində qalan noxudun, ya lobyasının, ətin, soğanı, hər ki nəyi ki onun içində var idi, onu toxmaqla, bəzilərində ona quşqub deyirlər, amma farsadır. Toxmaqla, ət döyənlə, əzərdux, o olardı. Ət ilə noxudun, ya o lobyanın, soğanın, filanın qar qatışığı yer alması olsa, hamısının qatışığı olardı bir dənə yeməli bir maddə ləzzətli. Nədən biz bunu məsələn qurutmamışıq sataq? Baxın, bunlar sərvət yolları. Sərvəti cəsarətlə ələ gətirirlər. Təqlid ilə dədən bunu düzəldib, mən də bunu düzəldirəm, ayrı model olmaz, sərvətin dədəncə qalacaq. Sərvətin dədəncə qalacaq. Sən ərət çevrilməyəcəksən. Ər dedik cəsarət. Dövlət sənin ərin olsun, karxanadar sənin ərin olsun, yox. Özün cəsarət, ər olacaqsan, cəsarət eləyəcəksən və çalışacaqsan, taza bir işlər, taza bir fikirlər ortaya çıxadasan. Taza bir işləri satmaqla, zəhmət çəkməqla olacaq. Təbii ki, mümkün bir dəfə, iki dəfə, deyilə bu McDonald'dır, hangisidir bunların? Burada bir toyuq şeylər var, toyuq dikələri, McDonald deyil, %100 McDonald deyil. Bu, orduda işləymiş. Orduda bu toyuğun, məsələn, qıçın, sinəsin, nə bilim, qanadın una bulurmuş, sonra gətirmiş bunu yağda qızardırmış, sərbazlara, əskərin, ordunun işləyənlərinə pay verilmişlər, nahara, şama. Bu işdən çıxandan sonra, yəni əməkli olandan sonra, əməkli bazını şəstə, əməkli olandan sonra gəlir, bunu ben bir ayrı gün sizə danışacağım, mən diqqət edirdim də, bizim şairlərimiz, indi mən bəzi sözləri siz mənə deyəndə, deyirsiniz, bəlkə mən İstanbuldan götürmüşəm, ya Quzey Azərbaycandan götürmüşəm. Yox, yox. Allahı ələm çalışıram Türkiyədən bir söz deyəndə, ya bu Türk Osmanlı, ya Türkiyədən, Türkçülər belə deyirlər, Türkiyə Türkçülər belə deyir. Bizimkindən götürəndə deyən belə şey, özümüzünkini. Şairlərimizə baxırdım, Təbriz şairlərinə qədimlə. Bunlar bir iddə sözlər işlədiblər ki, biz onları deyirik bəlkə İstanbulca. Çox cinayət eləyiblər bizim haqqımızda farslar. Biri budur ki, biz öz şairlərimizi, ədəbiyyatımızı, bir də bəhs qoyublar, carib ki, televizyonlarda bu Amerika səsində zamanında bəhs qoyublar. Bizim dilimiz dil oxunsun ya yox. Özləri fars dilini oxumaq üçün hər kəs fars dili danışmaqla fars dilini bilməz. Fars dilin tamam sahələrdə oxurlar, sonra gedirlər danışqaqda oxurlar, sonra müxtəlif təxəssüslərdə oxurlar, sonra istəyə bilə fars dilində belə mütəxəssis olar. İndi türk olur, ərəb olur, bəlut olsun, türkəmən olsun, fars olsun, istəyə fars dilində mütəxəssis olar. Gedir Fogdoşrayacan danışqaqda oxur ki, eləyə bilsin, oxusun. Ondan sonra da farsə ədəbiyyatı düşünmək üçün. Məsələn, deyək, Firdosini, Hafizi, Səbibi və digər farslı yazanların kitablarını düşünmək üçün istəyə düşünək. Bunların mədrəsədə bu uşaqlara
sözcüklə ondan gəlir. Hər şeirin axirində o kitabda yazılan, o dərsdə yazılan sözcükləri də sizə məna verir. Bu söz bu anlamdadır. Biz üçün öz şairlərimizi oxumamışıq. Öz dilimizdə yazılan kitabları ədəbiyyatından tanış deyil. Hər sahədə riyaziyyat, fizik, din, hüquq, ədəbiyyat, şiir, uruz, ulduzları tanımaq, yerləri, göyləri tanımaq, mədən şünaslıq falan, bunları kan ya mədən, bunları tanımamışıq, oxumamışıq. Bunlarda olan sözləri ki, yüzləri il bizim dedələrimiz işlədi, yadımızdan çıxıb, bunların yerinə farsça gəlir. İndi mən onları sizə deyəndə, sizə mən İstanbuldan mən götürdüm sizə deyirəm. İstanbul türküdür. Yox. Əslində mən gərək fikirlərim programın birinci hissəsi iki yerlə bölüm. Birincisi, Türk şairlərimiz və yazarlarımızın kitablarını gətirən, bunları bərabər şiirlərin, hər dəfə bir şiirin məsələn oxuyaq, orada deyək, baxın bu şiirdə, məsələn Gəncəvinin bu şiirində ya şəhidimizin, dərisi soyulan Nəsimi şəhidimizin, bu şiirində, baxın görün, bu şiirində, baxın görün, bu kələmə necə işlənibdir? Bu kələmə İndi deyirik və İstanbulda o halda ki, Nəsimi bunu işlədi. Nəsimi İstanbul türkçə şairi deyil. Nəsimi Azərbaycan türkçə şairidir. Həm də 6-700 il bundan qabaq şairidir. Nədir olar 6-700 il bundan qabaq işlənən söz bu günləri biz deyirik və ki, Türkiyədən gəlibdir. Çünki Farslar çalışırlar türkçilə, Necə bizi çalışırlar, türklüğümüzü əlimizdən alırlar, Azəri deyələr bizə. Çalışırlar, dilimizin də türklüğünü əlimizdən alırlar, yenə bu İstanbul türkcəsidir. O birisi tərəfdən, İstanbul türkcəsi deyəndə bir mənfif bir şey yaradırlar, pan kimi, Azərbaycançı kimi, milli fəal kimi sözləri istilir mənfi eləyələr. Burada da İstanbulca deyəndə istilə bir mənfi yazılır. Yəni o səndən deyil, onu özgə görsədər. Onu qəribə görə Farsı özü görsədər. Fars nə dili məndən birdir, nə dini məndən birdir, nə dünya baxışı birdir, heç zadı məndən nə tarixi birdir. Amma istir o bir düşmən yarada, bicana yarada İstanbul dilində danışan türklər mənə. O tərəfdən, onunla məni düşmən eləyə, bu tərəfdən özün mənə yaxınlaşdıram. Bəlkə mən gələn həftədən bu icazəsi əgər versəz, birinci hissəni iki hissəyə bölərəm. Bir hissədə şairlərimizin, şiirlərin, türkü şiirləri, məsələn şairlərimizdən bəzisi, Farsı yazılmış şairlərimiz ki, Farsı yazıblar, onların Farsı şiirlərin Türkiyə həm də gözəl Türkiyəsidir. Məsələn, o şairlərimizdən biri Qurani Türkiyəsidir. Diqqət buyurun, Farsını Türkiyə çevirib, Farsiyə çeviriblər, Qurani Farsiyə çeviriblər. Yüzlər ildir Farsını, Qurani Farsiyə çeviriblər. Siz Farsı yazılmış tərcüməli Qur'anı oxuyun. Əgər Qur'andan anlam baş tapsaz, mənə deyin. Farslar ya türklər. Fərq etməz. Farsı yazılıbdır Qur'an. Hər kəs Farsı başarır, o Farsı Qur'anı oxusun. Qur'andan çinər kabir olar. Çünki Farsı dilində Qur'anı tərcümə eləmək üçün imkan yoxdur. Çünki bu dilin düşüncələri Ərəb dilinə görə fəqirdir, kasıbdır. Dilənci dildir. Bu dil Qur'anı tərcümə eləyə bilməz. Amma türkçəyə tərcümə olur. Dostlarımız həm indi, həm yüzlər il bundan qabaq Qur'anı türkçəyə tərcümə edirlər. Nəhcül bəlağəni türkçəyə tərcümə edirlər. Nəhcül fəsahəni türkçəyə tərcümə edirlər. İmam Sadiqin, İmam Bağışıyın, İmam Səccadın münacatın türkçəyə tərcümə edirlər. Mevlananın şiirin türkçəyə tərcümə edirlər. Və məhşər tərcümə. Cuya ki, bu günləri biz Farsı lüğət işləmirik, amma türkcə danışırıq. Və cümlələrin hamısı Quran necə ərəblərə düşüncəsi aydın aşkardır. Amma Farsları, Farsca oxusalar Quranı,
Türkçenin, Kur'an'ın anlamsızdır. Çünkü Farsça tercümeleme olmaz. Siz Farsçanın üstünde Arapça işledirsiniz, cümlecele Arapça kuruşuyla. Kuruşunca cet mesela, bunun içinde orada burada bir ayrı bir şey istesiniz. Allah'ın kelamı iki dilde olur. Arapça siz istiyorsunuz ama Türkçe'de olur. Türkçe siz halis Türkçe yazarsınız ve Kur'an'ı Kur'an gibi düşünürsünüz. Ben belki icazesle gelen haftalardan oturak Nehzül Belagani, ne bileyim, Behtül Fesahani, İmam-ı Seccad'ın, diğer imamların, hangi kitaplarımız ki tercüme olur Türkçe'ye? Bunlardan bir az, mesela 10 sətir, 20 sətir oxuyaq, görək ki, bu kəlmə ki biz indi deyirik və İstanbulcadır, ya Farsçadır, bizim şairlərimiz necə işlədiblər, neçə yüzyıllar bundan qabaq, ya indi necə işlədiblər. Sözü hardan gətirdik? Elə bu da təhqiqin bir parçası. Bəlkə, buradan mən sizə təhqiq edirəm ki, dilimizdə biz, bizim dilimizə Osmanlı Türkçəsi deyəndə, ya Türkiyə Türkçəsi deyəndə, bizi ondan düşmən mərzi yaratmaq işləyir. Türk deyəndə, sən biləndə ki, Türksən, o da Türk dilidir, sən düşmən burada bilmirsən, bicanə bilmirsən, sən özündən bilirsən. Amma burada deyəndə ki, Türkiyə Türkçəsidir, istəyirlər sənə deyirlər ki, sən o millətdən deyilsən, sən İranlısan, İranlı olduğu üçün sənin dilin olman fərqlidir. Sənin dilin niyə fərqlidir? Çünki tarix boyu Fars dilin yerləşdirdilər, sənin dili var. Rəsmi dil o dil olubdur burada 100 ildə. Sən o dili öyrəşdiyin üçün Fars dilin yerləşdirdilər Türk dili adına. Amma sən geyilsən, 100 il bundan qabaq kitabları yazılan, 150 il bundan qabaq, 300 il, 500 il, 600 il, 800 il, 1000 il bundan qabaq yazılan kitabları oxursan, görərsən ki, bu söz sənin sözünümüz. Türklər bunu, o birisi yerlərdə hələ danışırlar, amma sən bunu yadından çıxartmışsan, yenidən fars işlətmişsən. Bu özü bir təhqiqdir. Təhqiqdən danışırıq elə, bunu da buradan deyək. Bilirsiniz, təhqiq sadəcə, fəqət təhqiq olan. Bunun sonucu sərvətə çevrilməyə təhqiq deyil, ərzişi yoxdur. Edison bunu deyib, bizə öncək etdi. Deyib ki, hər nə ki sərvətə çevrilməyə, pula çevrilməyə, ərzişi yoxdur. Əgər siz bir təhqiq edirsiniz, amma o təhqiq sonucu sərvətə çevrilmir, bu təhqiqin ərzişi yoxdur. Atın kənara, keçsin qırağa. Bunun nə dərdi deyə bir təhqiq edir ki, ondan sərvət çıxmır. Bu təhqiq əgər sərvətə çevrilmir, yəni millətin əlinə getmir. Yəni millət bunu sevmir, yəni millət bunu almır. Ya sən bunu millətin əlinə getirəmirsən. Sən bunu bazarlamaq başarmırsan. Sən bunu özün bazarlamaq istəyirmirsən. Bazarlamaq mütəxəssisinə vermirsən. Yəni gələk axtaraq görək ki, niyə sərvətə çevrilmir? Niyə xanımların biz Kəleybərdə, Əhərdə, Kətlərdə, Xoyda, Meşkində, Nirdə, nə bilim, digər şəhərlərimizdə, Zəncanda, Təbrizdə, Miyanada axtarmırıq görə xanlarımızın müşkülləri, məsailləri nələrdən ibarətdir. Niyə axtarmırıq görə ki, Azərbaycanlı xanımlar boşanıblar əgər ərlərindən, niyə boşanıblar? Niyə axtarmırıq görə ki, xanımlarımız ya ağalarımız ki, farslarla evləniblər, hangi çətinlikləri yaşırlar? Təhqiqdir bunlar öyrək. Niyə bunları təhqiq eləmirik? Niyə təhqiq eləmirik görək? Niyə qorxuruq əsdən? Ehtiyacı yoxdur ki, mən gedəm məsələn danışqada. Eləyə bilirəm mən təhqiqi tanıdığım adamların üstündə edirəm. Çevrə quram. Mən sizi tanıyıram, sizin üstündə bir təhqiqi başlayam. Sizdən xahiş edəyəm, tanıdıqlarınız adam mənə tanıdırasınız. Belə-belə gedək, ehtiyacı yoxdur, gedəm xiyabanda duran təhqiq edəm. Ki, polis tutam. Ehtiyacı yoxdur. Əsən təhqiqin formuları deyişək. Bir millət yox ki, biz tüm təhqiqə, rəsmi təhqiq eləməqə həqqimiz yoxdur, dövlət qoymur həqq eləyə. Bizdə öz kanallarımızda gedək. Milli hərəkət bəyə dövlət kanalları ilə gedir. Milli hərəkət məyə dövlət kanalları ilə təbliğat edir. Milli hərəkət, milli ədəbiyyat, milli fikir, milli eşq, vətən sevmaq, düşmən tanımaq məcəl milli kanallarını gedir qabağa, dövlət kanalları ilə gedir qabağa ki, biz dövlətdən intisarımız olsun, bizə təhqiq izin versin. Elə o kanallarla ki, bizim milli hərəkətimiz günü günündən güclənir, aydınlarımız günü günündən güclənir, elə o hərəkətlərin təhqiqlərimizi edə bilmək. Mən sizə, məsələn, təhqiq edirəm filan mozda. 10 dana kağız verirəm sizə, xahiş edirəm bunu verəsiniz 10 dostuza.
10 dostluğundan xahiş edilir. Eğer eləyə bilsələr, həmanı fotokopi eləsin də versin 10 dostluğunu. Hərə 10 dostluğunu versin. Baxın görün, təhqiq nə cür güclü gedir. Nə dövlət bilər, nə bir şey sistemdə yığışacaklar. Onlar bir təhqiq. Facebook bundan bir ayrı bir məsələdir. Twitter bir ayrı məsələdir. Mobaylılarınızda olan nər məhzərləriniz? Viber, WeChat, WhatsApp, və digər nərm əfzarlar ki, mən tanımıram, bunların hamısı sizin əlinizdə təhqiq imkanlarıdır. Niyə təhqiqə girməyək? Niyə başlamayaq? Niyə bu imkanlardan istifadə eləməyək? Niyə bunlardan faydalanmayaq? Biz bir millətik ki, geçəcəyi bilməliyik, amma geçəcəkdə donub qalmamalı. Farsların əksinə ki, qeyd edirlər, sasani dövrünə. Biz Sasani dövrünə ya Azərbaycanın hansı şahkar dövrünə qayıtmaq istəmirik. Biz o mərhələni keçmişik. Biz gələcəyimiz aydın və daha gözəl mərhələ. İndi müstəmirə olmuşuq təbii. İndi o mərhələdə deyilik. İndi arzımız budur ki, bəli biz yetişək məsələn Səfəvi dövrünə. Məsələn Səfəvi dövrü kimi bir dövrü gücümüz olan yoxdur. Bu bir arzıdır. Mən neçə müddəti başlamışam Səfəvi dövrünə görə, gün sizə istəyirəm Səfəvilərə görə çox danışacağım inşallah. Təhqiq edirəm. Səfəvi dövründə neçə körpü düzəldi? Səfəvilər dövründə neçə karvansara düzəldi? Səfəvi dövründə neçə məcid düzəldi? Neçə hamam düzəldi? Neçə xanqah düzəldi? Neçə xəstəxana düzəldi? Neçə ümumi yerlər düzəldi? Neçə ümumi meydanlar düzəldi? Neçə tar atışı mərkəzləri düzəldi? Niyə bunlar axtarıb tapmırıq? Necə ki Qacar dövründə, necə ki o Zəndilər dövründə, necə ki digər dövrlərimizdə biz bunları axtarıb tapmalıyıq. Bunları farslar özlərinə çıxırlar. Bunları özlərinə çıxandan sonra deyir ki, İranda belədir. Mən neçə dəfə xahiş eləmişəm, özüm də başlamışam. Hər yerdə ki İran sözü gəlir, bunu götürək, yerinə Azərbaycan qoyaq. Görün nə qədər düşünək. Yazır hükuməti İran dərdorəyi səfəviyyə. Hükuməti Azərbaycanlar səfəvi dövrdə. Azərbaycanlar hükuməti səfəvi dövrdə. Ondan sonra görəcəksiniz, səfəvi dövrünün Səfəvi türkləri dövrünün nəqqaşıqları, rəssamlıqları, məcidləri, kaşiləri, hamamları, nə bilim, ticarətxanaları, karvansaraları, yolları, körpüləri, qalaları. Yəni, buyurursun. Bunların hərəsi bir təhqiqdir. Biz bilmirik ki, hangi dövrdə nə qədər bu məmli torpaq imperatorluğumuzda, imperatorluq indi bugünkü İran adlanan məmləkət deyil. Bugünkü İran adlanan məmləkət bizim Türk imperatorluğumuzun qıssa, çox belə kiçik bir parçasıdır. Bizim Türk imperatorluğumuzun böyüklüğü, əsən Fars imperatorluğu adında bir şey yoxdur, calibdir. İran imperatorluğu adında bir şey yoxdur. O qədər bu İran sözünü tikrar edirlər ki, biz deyirik ki, hər nə var odur. İran adında bir məmləkət Əgər olub dursa, biz eləmiş. Biz türklər. Əgər yoxmuşsa, biz düzəlmiş. Buna ad vermişik. Müxtəlif adlar. Amma İran adında bir məmləkət Səfəvi dövründə yoxdur. Qacar dövründə məmaliki məhrus edən danışır. Məhrusə Bir ayrı bərramədə danışmışam bəlkə, bir dəfə danışam. İki cürə yazılır, bəzən üç nöqtəli sığla, bəzən dəndəli sığla. Hər əsində bir adı var. Əgər üç nöqtəli sığla yazılsa, yəni bunun üçün savaşılıbdır və həras olunubdur. Həras olunub bunun düşmənləri. Yəni necə ağaca həras elər, yəni qanat qolun düz olmayan yerlərin kəsər o? Bunu saxlamaq üçün savaşmışıq. Onu hərəs eləmişik.
həraset eləmişim. Həraset de, indi dəndəli sığınanda olsa olur, həraset eləmək, yani nigahbanlıq eləmək, qorumaq. Dikkat buyurursunuz. Biz kəlmələri ki işləndi, bunlara dikkat eləməliyik. Yox ki, biz neyləmişik? Bu tariximizi, bu ədəbiyyatımızı öz adlarını yazırlar. İstəyirlər onunla belə özlərin bizə dost görələr. Bizim qandaşlarımızı, dildaşlarımızı, vətəndaşlarımızı özümüzə düşmən görsün. Biz bunları təhqiq eləməliyik. Biz təhqiqlərimizdən pul çıxartmalıyıq. Biz sirvətli, rifahlı millət olmalıyıq. Biz çox güclü millət olmalıyıq. Və bu, ər olmaqdan gəlir. Hancı arvadımız, xanımımız istəyə ki, bir ər olmaya, yəni qəhrəman olmaya, yəni qoxmaz olmaya, yəni cəsarətli olmaya, yazıq oldu, bərdə, xanım deyil. Hancı kişi ki, cəsarət eləmir, özü iş qura, özü pul çıxada, sərvət qazana, bu adam ər deyil. Erkek. Yani dişi değil de. Dişi değil. Erlikten sadece erkekliği var. Sadece erkekliği var. Er kimdi? O adamdı ki acda kalsa ciri tehdit edilir. Bizim mühakkiklerimiz, bizim şairlerimiz, bizim aşıklarımız, bizim milli fəallarımız, bizim yazarlarımız, bizim düşünce sahiplerimiz, bizim filosoflarımız. Bunlar erdilerce çalışırlar. Onlar ki iş yaradırlar. Onlar ki fikir yaradırlar. Onlar ki fikirlerin qabağında cesaret verirler, əlaməti, sual koyurlar, sual işareti koyurlar. Bunlar erdiler. Her adam yaradıcı olmaz. Bəzi adam yaxşı sual sorur. Bu da erdil. Yaxşı soru işareti koymak özü elmin yarısıdır. Əs-sualu nisbul el. Sualı soruşmaq, soru soruşmaq, yaxşı soru soruşmaq həm də elmin yarısıdır. Mevla Ali İmam Ali'den soruşur, İmam Ali deyib buyurur ki bir yerdə Əs-əluni min la tə'ləmun. Hər nə mənəni bilmirsiniz ondan məndən soruşun. Hər nə mənə. Yəni bu elmin yarısıdır. Bilməm ax, amma biləsən ki, mən bunu bilmirəm, axtaracaqam bunu bilən. Biləsən ki, bu işi daimə belə görmüşəm, bunu ayrı cürdə görmək olar ya yox, bunu ayrı cür şiklə də salmaq olar ya yox. Bu özü bir elmidir, bu özü bir cəsarətdir, bu özü təqlidi sındırmaqdır, bu özü divarları sındırıb yeni dünyaya hərəkət edəmək. Necə pul qazanım? Bu özü bir mühüm bir məsələ. Mən nə cür pul çıxada bildim, nə cür sərvətməndə ola bildim, nə cür iş yarada bildim, nə cür əlimdə olduğu işi, təcrübəni, gücü pula sərvətə çevirə bildim. Bu özü bir sualdır və bu sual özü elmin yarısıdır. Axtaracaqsan, tapasan. Ay qardaş, ay bacı, mən belə bir şey var əlimdə. Bundan istəyirəm milyonlar dolar pul çıxadam, nə cür çıxada bildim. Gəlin dünyanın bazarını alaq əlimizdə, niyə alamırıq? Mən Azərbaycana özümü deyirəm, uşaqlıqdan. Azərbaycanı bir zaman, doğrusunu deyirsəm, mən international düşünürüm. Mən deyirdim ki, dünyada sərhədli olmamalıdır. Dünyanın tamam hər yerində mərzilər var, aradan geçməlidir. Və Azərbaycan bu dünyada dünyanın mərkəzi olmalıdır. Sonralarda gördüm, Mevlana belə düşünür. Yəni, bu neçə ay ki Mevlana'dan sizə hərdən bir danışmışam, gördüm, Mevlana da belə düşünür. Təbriz dünyanın mərkəzi olmalıdır. Dünyanın elmi mərkəzi payitəxti, iqtisad payitəxti, rifah payitəxti, fikir payitəxti, qorxmamaq, ər olmaq payitəxti, cəsarət payitəxti. Düz işarət, sual işarət qoymaq, əlamət sualın türkcəsi işarət, soru işarət, sorğu işarət demək. Düz qoymaq payıdaqdır. Düz və sirvət qazanmaq, cəsarət eləmək payıdaqdır. Biz cəsarət eləməsək təhqiq edilməliyik.
Və hər şey üçün təhqiq lazımdır. Dedim, təhqiq üçün lazımdır, gedək danışmağa. Bu diqqət edin, bunu diqqət edin. Bu bir dəma bizim zihnimizdə klişə düzəlir. Klişə nə deməkdir? Yadınızda da biz dərs oxuyanda dedələrimiz, nənələrimiz bizə şablon alardılar. Adı şablon idi. Bir dəma belə plastik idi. İndi ağ olsun, qəhvəyi olsun, qərə olsun, hər nərincə. Xəkkiş kimi, xəkkiş kimi bir şablondur. Bu şablonun üstündə yeç olardı, eyni boyu yeç olardı. İçində müsəlləs şəkil olardı, üç cümşəli şəkil olardı. Müstətil şəkil olardı, dairə şəkil olardı. Müxtəlif şəkillər olardı. Biz onu qoyardıq kağızın üstünə, onun içindəki şəkili çəkərdik, düz çıxardı. Bunun adını deyilir şablon. Şablon nə deməkdir? Bizim fikirlərimizi farslar şablon edirlər. Bir müsəlləs götürürük əlimizə, yerləşmir bu cümşəli, bu müsəlləs deyil, o müsəlləs deyil, bu müsəlləs deyil. O halda ki, biz özümüz şablon düzeltmeliyiz ve şablonları sındırmalıyız. Düzelttiğimiz şablonu düzeltip ayrı şablon düzeltmeliyiz. Her şablonu ki düzeltirik, bu bir təqlid dövrüdür. Onu sındırıp yeniden ayrısını düzeltmeliyiz. Dostlarımız şiirde şablonları sındırırlar. Şiirin o, gəzəl ilə fərqlidir. Eski şiirlerinden Oğuzan vəznli şiirlerinden fərqlidir. Uruz şiirinden fərqlidir. Amma bu şiir fikirde de fərq daşır yok. Yoxsa həman fikirleri taza qalıba düşür. Taza qalıb taza fikir daşımalıdır. Taza fikir millətləşdirməyə tərəf biz aparmalıdır. Əgər bizi millətçılığımızdan çıxadır, bu şiir milli şiir deyil, bu şiir Azərbaycan xidmətində deyil, bu şiir düşmən xidmətində. Biz hər sahədə təhqiq edə bilirik və təhqiq üçün ehtiyac yoxdur danışmacıda. Biz təhqiq üçün ehtiyac yoxdur gedək danışqaha. Müqəllid olaq çıxaq işə. Gəlaq şablon. Farslar əlimizdə danışqada şablon verələr. Hər nə? Meymunlar bu işi görürlər. Meymunlara bəzi şeylər verirlər. Deyirlər, bunu qoy olduğu bir yerə. Calibdir, mən son cümlədə gördüm. İki də bunu öyrədiblər, ayrı da bunu öyrədiblər. Ayı yemağı üçün bir şey verirlər, üç cuşəlidir. Gərək şablonun üç cuşəsinə qoyur. Ora qoymasa, yemaq vermirlər. O qədər qoyur ki, axir qoyur biləxərə o üç cuşəyə, ondan sonra alır. Bizim birlikdə danışqaha gedənlərimiz dəqiqən ayı olublar. Dəqiqən meymun olublar. Dəqiqən o itə bənzirlər ki, farslar verdiyi şablondan, əllərinə verdikleri şablondan eşiyə çıxıb ayrı bir iş görəmirlər. Müqəllibdirlər əslində. İstəyirsən sən əgər Azərbaycana xidmət edəyəsən, millət və xidmət edəyəsən, sifa. Baxın, istəyirsən əgər sirvətin ola. İstəyirsən əgər pulun ola, farslar verən şablonu sındıracaqsan, tükəcəksən ayrı yerə. Ondan sonra, deyəcəksən, İnsaf Əli Hidayət Günaz TV-dən dedi ki, elm ibarətli təcrübədən. Mən əgər evimdə yemağı belə bişirirəm, bunun hamı qonaqlarım, familiyalar, dostlar, bunun dadından doymurlar. Bu deməkdir ki, mən bu yemağı bişirməkda bir elmə sahib olmuşam. Bu elmidən mən pul çıxada bilirəm. Eləyə bilirəm evimdə bu küçünü, bu ət şorbasını, bu soğan şorbasını, bu mərcimək şorbasını, hər nə şorba ki düzəldirik, hər nə ki yemaq düzəldirik, mən bunu bu şəkildə düzəldəm, satam bu şəhərdə. Sonra olmaz ki, bunu fəqət elə sifariş verələr. Eləyə bilirəm bunu bir ayrı şəkildə satam. Bunu düzəldəm, amma qurudan qoyam qaba, satam. Adamlar buna bizə resul səhvəsində qoysunlar makroveyvə, ya qoy, su da səhvəsində qoysunlar makroveyvə, bunun donu açılsın, ya bunun qurusu açılsın, gitsinlər. Sərvət. Lazım deyil, mən tamam yemaqları başaram. Bir yemağın üstündə işlərəm. Bunu sataram, bunu qurudaram, bunu düzəldərəm, hazırlaram, qoyaram, sataram. Diqqət buyurursunuz. Lazım deyil, mən tamam hörməkləri, toxmaq deyirlər buna farsca, türkcə, amma hörməkdir da, əslində biz libası hörürük, paltarı hörürük. Məsələn, yundan, kanfadan paltar hörürük, ya toxuruq. Bu hörməni, ya toxunmanı, mən başardım, bunu başardım, onu başardım, nədən bundan bir kitab düzətməyim? Nədən bunun boynun düyünə, nədən bu tür düzəldim, boyunlar bir ayrı cür toxumayın. Hörməyin.
Neden bunu neden boynun bu köynen bu ləbi dünə neden bu dürüdü? Neden bunu bugün mesela burasını yuvarlaq eləməyin, burasını açmayın, burasını yığmayın, burasını ne bileyim biraz qıssa eləməyin, burasına diş qoymayın. Diş dəndanə deyirlər farsça. Burasına diş niyə qoymuruq məsələn köynəyin? Nə olar məsələn buna köynəyin burasına diş qoysaq? Nə olar məsələn? Almazlar mı? Bir imtihan edək görək. Bəlkə aldılar. Dikkat buyurursunuz. Cəsarət istir. Get uzaqdan biraz fikrindən çıxaq eşiyə. Bunun boynuna dünənəcən bir ayrı bir şey qoyurduq. Buna görə ki, şəxdura bundan bu bir ayrı bir şey qoyacaq. Müxtəlif bir şeyləri fikirləşək. Parça dünənəcən bu cür idi, bu cündən bu cür, bu ayrı cür parça götürəcək. Yəni, biz bunların hamısı, hər kəsə evdə bir xanım yemək bişirir, yemaklarından bile pul çıkarabilir. Komşulara, familylere, hatta restoranlara bir şey yapara diye ben bunu evde pişireceğim. Bunu görünecek hoşunuz gelse alsanız ben size günde bundan 10 tane pişireceğim. 50, her restoranı günde bundan bu gazadan yemaktan pişirmişsiniz. 10 tane 20 tane alık verirseniz görersen ki sen günde özün bir restorancın gelirin. Olarsan bir er. Qədim niyə kişilərə ər deyildilər? Çünki kişilər kəndindən çıxıb qılıncın bağlayıb belinə, ya malın qoyub dəvənin belinə, atın belinə, eşkəyin belinə, düşürdü bu şəhərdən, dünyanı dolanırdı. Eləyə bilirdi. O yerlərə ki, insanlar qorxurdular, getsin deyirdilər və dünyanın sonudur getsinlər olaraq. Gedirdilər və saf qeydirdilər. Dünyanı işğal edirdilər gəlirdilər. Hamı baxır deyir, dünyanın ucu orada qutarır. Bu er dururdu, gelirdi, görürdü, orada kurtarmadı, gelirdi, bir ayrı yer tapırdı. Orada servet tapırdı, orada güç kazanırdı, orada memleketini çoxaldırdı, orada taza bir şeyler tapırdı, getirdi vətəninə. Və taza bir şeyler ki, vətəndə düzəlibdi, aparırdı, onlarda satırdı. Buna görə er deyirdilər. Er sadəcə savaşana demirdilər. Er cəsur adamlara deyirdilər ki, eləyə bilirdi, döyüründə olan yumurtanın qabığını sındırsın, qabığını çıxsın eşiyə. Eləyə bilirdi, pilənin içində olan qurt piləsin, dərsin, kəpənək olsun uçsun eşiyə. Eləyə bilirdi, yumurtasının qabığını sındırsın, çıxsın eşiyə. Eləyə bilirdi, fikrinin qabığını sındırsın, çıxsın eşiyə. Nədir olub türklər tarixində? Siz istibdadı az görürsünüz. Din istibdadı, dil istibdadı, siyaset istibdadı görürsünüz. Dikkat buyurun, Türk tarihinde siz bir hükümet görmüşsünüz ki, o hükümette 3 tane istibdad olsun. Ki bugün dünyanın her yerinde var ve milletler o 3 tane de azadlık ele getirmek istiyor. Dil istibdadı. Bir dilin hakimiyeti, o birisi dillerin aradan gitmez. Siz bunu Avrupa'da da görürsünüz, Afrika'da da görürsünüz, Asya'da da görürsünüz, Amerika'da da görürdüz bir zaman, Kanada'da da görürdüz bir zaman ama şimdi yavaş yavaş bunlar sevildiler. Hangi ilde 21. ve 20. əsrde Avrupa, Amerika eləyə biliblər, gəlirlər, dillere hürmet koyarlar. Türk hakimiyyeti, sizin Türk hakimiyyetiniz neçə yüzincilərdə insanların dillerine hürmet koyurdu ve dil istibdadı yaratmırdı. 700 il bundan qabaq, 900 il bundan qabaq, 1000 il bundan qabaq sizin atalarız. İnsanların dillerine hürmet koyurdu. Bəzilər bizim atalarımıza həmlə edirlər ki, bizim atalarımız əgər türk dilin rəsmi eləsəydilər, müvəffəq olmuşduq. Bu günləri bizim milli hərəkətimiz daha bundan çox idi. Amma dünyanın çox yerində təcrübələr bunu göstərmir. Yunanda, Rumda din latin idi. Dil latin idi, bağışlayın. Amma bu günləri latin dilindən bir əsər görmürsünüz. İlla dini kitablarda. Məsihiyyətin dini kitablarda. Ondan sonra Yunan'dan bir, Latince'den bir eser kalmayıbdi. Bunun dilde az danışan var. Bəs bu deyil ki, bir dil resmi dil olsa hətmən qalardı. Bizim atalarımız imperatorluq sürürdülər. İmperator milletinin imperatorluğunu saxlır. Milletinin mənafiyini korumağa çalışır. Milli mənafiyini korumağa çalışır. Milli mənafiyini nədir koruya bilər. Buna gerek yol tapsın. Bir zaman bunu deyib ki, bu dil olsa o dil olsa ya dillerin hamısı olsa.
Təbii ki, bugünkü ölçü ilə atalarımızı Qacar dövründə, Səfəvi dövründə şallaqlaya bilirik ki, niyə farsçanı rəsmi ediblər. O halda ki, farsça rəsmi olmayıbdır. Bu bir cinayətdir atalarımızın adına. Cinayəti fars diliyinə yazır atamızın adına. Neçə dil Azərbaycan dövlətlərində rəsmi olubdur? Neçə dil Azərbaycan dövlətlərində yazılarında, rəsmi yazılarda rəsmi olubdur? Əslində desək, Azərbaycan imperatorluğunda heç dil rəsmi olmayıbdır. Bu bir yalandır. Mən də desəm yalandır, hər kəs deyir yalandır. Nə fars dili rəsmi olub, nə türk dili rəsmi olub, nə ərəbcə. Çünki Azərbaycan dili nə ərəbcəni zorunan o birisi millətlərin başına soxubdur ki, gərək dilinizi çevirəsiz, bu dilə çevirəsiz. Nə farsçanı o birisi millətlərin başına soxubdur. Rıza Pahlavi bu işi görübdür. Farsçanı o birisi millətlərin hamısının zehninə, ağzına, dilinə soxubdur ki, sən bu dili öyrəşəcəksən, adamların dilin ağzından çəkib çıxadır. Öz dilini, ana dilini ağzından çəkib qırıbdır, fars dilini soxubdurlarına ağzına. Amma siz bizim hangi hakimiyyətimizdə görürsünüz? Bizim bəcər İmperatorluğumuzda fəqət 3 millət var idi. Fəqət Fars, fəqət Türk, fəqət Ərəb var idi. Ayrı millətlər yox idi. Bizim hakimiyyətimizdə, imperatorluğumuzda ayrı dillər yox idi. Niyə onlar qalırlar? Bizim imperatorluğumuzda olan dillərin hamısı qalır. Biz bilirsiniz, bizi elə eləyiblər ki, atalarımız 21-ci əsr, 20-ci əsrdə yox, 21-ci əsrdə 10-ci, 5-ci, 3-ci əsrdə yaşayan atalarımızı 21-ci əsrdə fikir elədikləri üçün mühakimə edirlər. Bizim atalarımızı 1000 il bundan qabaq indiki, bugünkü fikri elədikləri üçün mühakimə edirlər. Bu cinayət deyil bizim atalarımızın haqqında. Bu bizim atalarımızın böyük olduğunu göstərmir ki, 1000 il bundan qabaq atom əsrində, mahvarə əsrində, internet əsrindəki kimi fikirləşirmişlər. Dostlarım, biri bu günləri Azərbaycanın ustad Şəhriyarımı bir farsça şeiri mənə göndərir. Mevlana'ya Təbrizdə bir tören qurulubdu, bir mərasim qurulubdu, tören mərasimin türkçəsi. Mərasim ərəbcə, farsça deyil. Biz bundan qorxmayaq. Farsçadan qorxaq, çünki fars bizim düşmənimizdir. Amma biz ərəbcə, bizim dilimizin bir parçasıdır. Biz ərəbcəni dilimizdən çıxarsaq, dilimiz yarımçılıq qalar. Əlbəttə ki, dilimizdə ərəbcədə işlənir, ayrı dillərdə işlənir. Bu dilimizin səyyal olmasından çıxır. Bu dilimizin doğarlı olmasından çıxır. Bu dilimizin yaradıcı olmasından çıxır. Bu dilimizin lətif, xiyal kimi, hava kimi olmasından çıxır. Bizim dilimiz dünya dili ola bilər. Elə bu dilə dayanaraq bizim atalarımız heç vaxt gəlib bizim dilimizi rəsmi dil eləmir. Necə ki, heç dili rəsmi dil eləmir. Amma müxtəlif məmləkətlərə yazılmaq üçün siyasətdə bu cürdür. Dünyanın tamam yerində siyasətlərdə bu cürdür. Beynəlmiyyət siyasət bu gün də bu cürdür. Hangi məmləkətə namə yazır rəis cümhur, o məmləkətin dilində yazmalıdır. İlla bu ki, o məmləkətdə alim qəhdisi ola, qıtlığı ola, qəhəti ola, alim qıtlığı ola filan dilin dilində, filan millətin dilində alim qıtlığı olduğu üçün həmişə, məsələn, o millət öz dilində, o millətə nam, bəlkə onlarda da qıtlıq oldu. Nəyə niyəcəklar? Bu məktub düşünməyəcək. Ya onların dili o həddə olmadı, dil bilənləri o həddə olmadı ki, siz yazan məktubu düşünənlər, sizin öz dilinizdə yazdınız. Biz atalarımızı bəzən çox acımasına qəzavət edirik. Və bu cinayət bizim atalarımızdan. Soru soruşmalıyım. Və bu sorulara cavab axtarmalıyım. Və bu sorunu soru soruşmaq və ona cavab axtarmaq, yəni təhqiq eləmək. Ehtiyacı yoxdur bunun üçün. Dərsimiz, danışqaqlarda dərs oxuyur. Ömrümüzü məhədər verək, özümüzü borcunu edək. Hər kəsən, hər xanım qız, hər xanım nənə, bacı
Hər ağa, hər kişi eləyə bilər ər olsun. Ər olmaq cəsarət deməkdir. Cəsarət demək budur ki, mən bu işimdə bir təhqiq eləməliyim. Təhqiq nədən ibarət oldu? Təhqiq bundan ibarət oldu ki, mən bu işimdə nələri dəyişdirsəm pul cahı çox qazana bilirəm. Nədir eləsəm pul çox qazana bilirəm. Birində insanlar bu qərbdə gəliblər. Biz Təbrizdə, Kəlibərdə, Muğanda, nə bilim, Ərdəbildə, Zəncanda, Qəzvində, Ərzliyim, Urmiyədə, digər şəhərlərimizdə çıxdəndə xitab pişiririk. Yuxa pişiririk əslində. Baxın, yuxa. Salırıq sacın üstünə, çeviririk. Ya fətir pişiririk, yapışdırırıq Ərzliyim xidmətisə bu kəndirin divarına pişiririk. Nədən bu fətirin, məsələn deyirəm, içinə xurma qatmırıq? Nədən bunun içinə fındıq qatmırıq, püstə qatmırıq, badam qatmırıq? Nədən bunun içinə kişmiş atmırıq? Bunların hərəsi bir çörəkdir, baxın. Hərəsi bir ayrı çörəkdir. Lavaşımızın elə o yuxa da, yuxa. Nədən yuxa? Lavaş deyil. Lavaş da deyil o Təbrizdə, əlbəttə digər şəhərlərimizdə, amma yuxa. O yuxanı ki salırıq, bişiririk. Nədən bunun xəmirinə bir dəfə süd vıraq, bir dəfə yağ vıraq, bir dəfə bunun xəmirinə məsələn xurma vıraq, xurmanı cıqqıl-cıqqıl doğrayaq, bunun xəmirinə vıraq, filan vıraq, bunun xəmirinə səbzi vıraq, göyərti vıraq, şor vıraq. İndi bunu, indi pizza deyirlər buna. Xəmiri bəzi biz, mənim yadımdadır, bizim kətlərdə sacın üstünə lavaşı biraz nazik edirdilər, adına deyirlər yuxa. Yuxanı bir dənə salırdılar, çevirirdilər o üzvü üzə, iki tərəfdən də qızardırdılar, olurdu yuxa, bu oldu yuxa. Bunun üstünə biraz qalın eləyəndə yağ sürtürdülər. Qalın elirdilər, adına qalın deyirdilər. Biraz qalın olurdu. Məsələn, iki lavaş qalınlıqda olurdu. Adına qalın deyirdilər. Üstünə yağ vırırdılar. Adına deyirlər, yağlı qalın. İndi dünyanın hər yerində bu yağlı qalını, yağlı qalını, yəni o yəcək. Üstünə pənir qoyurlar, bişirirlər. Adına pizza deyirlər. Bunun indi üstünə məsələn, hər nə desən, biber vururlar, dolma biberi vururlar, qırmızı biber, sarı biber, nə bilim, yaşıl biber vururlar. İstot tökürlər, tozun, yağ, elə şeyi tökürlər, nə bilim, zeytun tökürlər, çahı tökürlər, hər nə mənə ki istəsən tökürlər, olur bir yemək. Bəyə bu bizim xitabımız deyil. Nədən biz bunu özümüz görmürük? Nədən qorxuruq ki, bunu bir ayrı, məsələn, meyvə tökək üstünə. Elə o qalının üstünə ki, bişirdik, indi getirək bir az da meyvə tökək. Meyvəni cıqqılı-cıqqılı doğrayaq, tökək burada, meyvə də bişsin. Nədən qorxuruq? Bunlar həmən pizzadır, bunlara indi pizza deyilmək. Bərbəri ki, bişirirdik, kükə, yağ şey, bunun içinə ət tökək, toyuq tökək, bunun içinə zeytun tökək, meyvə tökək, nə bilir, bunun içinə bir dəfə, iki dəfə, müxtəlif bunun içində bir dəfə cahil qəzalar çıxadarıq, yemaqlar çıxadarıq. Bunların hamısının hərəsini ki, deyirəm, bilirsiniz, kətlərimizdə, müxtəlif yerlərdə bunu bişirirlər. İşçi tüsə deyirlər, filan deyirlər, bəxman. Amma bu həmən pizza olur. Nədən bunu bişirək, sonra bunu nədir saxlayağını düşünmüyək. Nədir eləyək bu 10 gün, 20 gün, bir ay salim qalsın, xərab olmasın. Bunun içində havasını çəkməli yox, bunun hava, məsələn, qoyaq bir naylonun havasını çəkək, havada bunun havası olmasın içində xərab olsun. Saxlayaq görək bu neçə gün qalar. Bu qabları qoyurlar da vəhkum edirlər. Çox şeyləri, məsələn indi istikanları qoyurlar, havasını çəkirlər. Bunu qoyurlar, əl atırlar, naylonda götürürlər. Nəcə məsələn biz pizzamızı niyə belə eləmirik? Yemağımızı, düyümüzü, pilavımızı, kükümüzü, filanımızı bişirdik. Bunları niyə belə eləmirik? Yəni niyə çalışmayaq ki başardığımız işə milyoner olsun. Evimizdə qaz üstündə yemək bişiririk, evimizdə toxumaq tikirik, bunları gələk bir ayrı cür tikək, maşınını alaq, maşınla, məsələn, triko deyirlər indi adına. Triko ilə bir ayrı model tikək, dünyaya bir ayrı model tikək. İndi bunu burada Təbrizdə satdıq, aparaq Farsistanda sataq, aparaq Ərəbistanda sataq, aparaq Türkiyədə sataq, Azərbaycanda sataq, müxtəlif məmləkətlərdə. Bunlar sərbətdir, bunlar həmən təhqiqdir. Təhqiq adı qoyub bizi qorxutmasınlar. Bəzi adları Farsistanda o qədər yekəldiblər ki, biz ondan qorxaq. Biz qorxuruq deyək türkük. Çünki bu ad o qədər yekədi ki, Farslar bu addan qorxuqları üçün biz bu addan qorxaq gərək qorxaq deyək türkük.
Ticaret deyince biz korkuruq. Alveri hanımız edirik. Adım koyuq alveri. Ticaret eləmiyor. Alveri edirik. Təhqiq demiyor. Yax ki, nə cür yaxcı pul çıxatmaq yolları? Nə cür? Kitabda da bu cürdür, fikirde de bu cürdür. Mən bu fikri istəyirəm satam. Bu kitabı yazmalıyam. Bu filmi düzeltmeliyim. Bu fikri çekmeliyim. Bu səsi düzeltmeliyim. Bundan pul çıxatmalıyam. İndi, millet niye kitab oxumur? Pulsuzluqdan deyil. Millet görürüm, ələngu alırlar. Gündə bir ərziyə alırlar sanırlar. Ələngu da fars. Ələngu genə türkdür, amma farslar çox işlədirlər. Ələngu əlin üstündədir. Ələngu, əlin üstündə. İndi qusu nə mənədir, bilmirəm. Amma bizim bir ərzik deyirik ona türkcə. Sırğa deyirik bu. Cuşvari deyirik, sırğa deyirik. Niyə bizim adamlarımız kitab oxumurlar? Sualdır. Əvvəl millətimizdən soruşaq bunu. Sualdır. Niyə kitab oxumurlar? Kitab baha da oxumurlar. Yoxsa yüzlər qatı ondan baha şey alırlar, oxuyurlar, amma bizim kitablarımız oxumurlar. İlləti budur ki, sözlər tikrar olur. İranın təhqiqlərinə baxırdım geçen gündə, Farsistanın təhqiqlərinə baxırdım. Tamam təhqiqlər iki Farsistanda olub, heç birisi taza bir şey demir. Kitabların heç birisinde taza bir fikir yoxdur. Tərcümə kitablar çox saxınır ta orada yazılan kitablarda. Təhqiq olunmuş kitablar əsla satılmırlar. Niyə? Çünki taza bir söz yoxdur. Geçmiş sözleri taza bir sözlə yazılmır. Geçmiş sözleri bir ayrı adamlar tərcümə edirlər. O adamın sözünü tərcümədən götürür. Taza bir sözlə bunu dubarədən yazır. Xeyir deyil, bu təhqiq deyil. Təhqiq budur ki, taza sual soruşacaqsan, ya sualı ayrı bir formada soruşacaqsan, ayrı formada cevap tapacaqsan, ayrı formada cevap verəcəksən. Nədir olubdu ki, bu qərbdə kitablar var. Nədir milyoner olur? Nədir sirvətmənd olur? Hər kim öz baxışından necə milyoner olmaq olar, onu yazır. Bu kitablar satılır. Nədir iş quraq? Mənim yadıma gəlir, inqilabın əvvəlində Təbrizdə bir məcəllə gəlirdi əlimizə. Adına xodkəfayi deyirdilər, əgər səhv eləməsən. Xodkəfayi adında bir məcəllələri. Burada yazırdı ki, nədir siz karxana qura bilərsiniz, karqah qura bilərsiniz, 10 min tümənlə, 20 min tümənlə. Heyf olsun, o zaman mənim 10 min, 20 minim yox idi məsələn. Kasıb idi, da biz. Mən kasıb balasıyım. Dövlətli kəb balası deyirəm ki. Mən əgər bu günləri insafəli hidayət olmuşam, Günas TV-də oturmuşam, dədəmin zəhmətləri ilə, nənəmin zəhmətləri ilə, öz zəhmətlərimlə ilmək sala-sala, şüləh bura-bura, nəqqaşlıq eləyə-eləyə özümü yetirmişəm bura. İndi də burada ət ilə, dırnaqla çalışıram, özümü saxlayam. Qorxum yoxdur taza işlərə girməkdən. Necə ki, Əhməd bəy də bu cürdür. Əhməd bəy obalı adından bəllidir. O adamlardan ki, adından qoxmur. Soyundan hardan gəlmişəm, oradan qoxmur. Mən harda obadan gəlmişəm, bura gəlmişəm. Gedirəm. Hara Azərbaycan dövləti yaratmağa, Azərbaycan millətin əyoxunu dikmağa. Azərbaycan millətin dünyada bir güclü, rifahlı, səadətli, xoşbəxt, sərbətli millətə çevirmək. Abırılı, hürmət qazanan bir millətə çevirmək. Mühüm deyil, hardan qalxmısan, harda doğmusan, harda yaşamısan. Mühüm budur ki, özünə cəsarət vermisən, ər olmaq başarmısan. Biz lazım deyil farsların kitablarını oxumaqla onlardan himayət edirik. Elmilər öncə şah. Bəlkə hər kəsin öz məhəlləsində, öz məcidində, öz familində, öz dostunda təhqiq başlaya bilər. Mənim familələrimdə belə düşünürlər. Mənim familimdə filan kəs, məsələn, şerləri, bayatıları yığın. Aha, niyə bizim bayatılarımızı 4-5 nəfər yığıbdı? Niyə bizim şerlərimizi 4-5 nəfər yığıbdı? Heç kəs buradan ağlamaları yığmıyor. Bayatıları yığıblar, tapbacaları yığıblar, filanlar. Amma nə bilim, lalaları yığıblar, uşaqlara lay-lay çalırlar anamlarımız, onları toplayırlar. Amma heç kəs ağlaşmaları yığmıyor. Bizim şehrimizin bir böyük
şikli Nuh'a deyil, analarımız yazdıkları ağlaşmalardır. Azizleri öləndə bacılar, analar ağlaşma deyiblər. Milyonlar beyt ağlaşma vardır. Necə toylarda oxumaqlar var, ağlaşmaqla yazıları da ismətdir. Heç kəs bunları toplamayıbdır. Tazalıqlardan biri de budur. Bizim ədəbiyyatın bir parçası budur. Heç kəs bunları toplamır. O halda ki, hər kəs öz anasından soruşsa, 100 dana sizə familiyelerde ölende ağlaşma deyiblər, o ağlaşmaları hatırlarlar, onları size deyirlər. Yani biz her sahede soru soruşup taza cevap tapmalı. Bakın, hemen sorunu soruşup bugünkü o cevabı ona verilir. Bazı vaxta belədir tərkli. Soru budur. Görəsən, elə mən 20 il bundan qabaq, məsələn, bir dana xanım özündən soruşur. 20 il bundan qabaq ət şorbasın, abquş yox, ət şorbasın belə bişirirdik. Falan kəslərin bəlkə xoşu gəlirdi. Görəsən indi bunu bir ayrı cür, elə həman cür bişirsə xoşları gəlir. Küftə həcürə o cür gəlir. Baxın, biz hər şeyin üstündə bir soru soruşub onu təhqiq edə bilərik. İnsaf Əli buna deyir ki, ət döyən ya döyməz, ya nə bilim, İndi adı yadımdan çıxdı. Digə bura. Mən hərdən bəzi şeylər bu zehnim hərdən görürüz elə çasıblır ki tapa bilmir nə deyim. Toxmaq. Toxmaq. Ərz edeyim xidmətinizə. Biz toxmağımızı əlimizə götürürük. Qabağımızı gələn şeyi bırax, əzax, dözax, gürük, nə olur? Qorxmayaq təzə bir şey düzəltmək lazım. Bu tozlar ki vardı, ədviyələr, müxtəlif hind ədviyələri deyirlər. Bunların hamısı ağaçdan gəlmədi, kötükdən gəlmədi, zoğdan gəlmədi. Yəni, hindilər gəliblər, bir ağacın qabığı qurduplar, onun qabığını soyublar, olubdu. Məsələn, nə mənə darçin. Birin əziblər olubdu, nə bilir, filan şey. Birin əziblər filan. Bizim elə özümüzün zəfəranımız tozu nədən gəlir? Güldən. Amma niyə biz başarmırıq ağaclarımızın qabığın, güllərimizin qabığın, otlarımızın qabığın filan çeviraq, dartaq və çeviraq? Bu cündəki elm gedib, dəyirman daha çox alıbdı. Dedim, dəyirman daşın, dedim, iki cür idi. Biri evdə olardı, biri eşikdə. Evdə də nənələrimiz oturardılar. Biri əlləri ilə bunu dartardılar. Əl dəyirmanı, ya dəyirman daşı deyərdilər. Dartıc deyərdilər. Hərə bir ad deyərdilər. Bizim böyük bir səadətimiz var. O da budur ki, bizim keçicaqda atalarımızın bir çoxu imperatorluqlarımızda 21-ci əsrdən daha qabaq fikirləşmişlər. Mevlaniyə görə Şəhriyar dedim bir şeir yazıbdı. Sözü-sözü gətirdim, yadıma çıxdı. Bu şeiri də tamam fars dilində yazan şairlərin hamısın gətirir Mevlana da onunla bərabər gətirir Təbrizdə Şəmsi Şahı Təbriz xidmətinə, dəsbusuna, əlin öpbağa. Biri Təbrizin əlinə su tökür, biri oxumaq oxur, biri saz çalır, biri rəqs edir. Hamısı, hətta Firdosini belə, gətirir Təbrizdə Təbrizlilərin əlinə su tökmağa. Biz baxaq görək, atalarımız nə iş görüblər? Bir iddə insanlarımız inanıblar ki, Azərbaycan dünyanın mərkəzi ola bilər. Calib dünənləri bir mətləbə qulaq asırdım.
Deyirdi ki, Avrupa'da bir soyuq məmləkət gəlib özün dünyanın mərkəzi elan. İngilistan qabaqca dedimkən Greenwich'i dünyanın mərkəzi elan. Bilirik ki, Mevlana 850 il bundan qabaq Təbrizi dünyanın Kəbəsi və mərkəzi. Müslümanlar da bilirsiniz, Kəbəni Məkkə şəhərində Kəbə otağın evin dünyanın mərkəzi bilinir. Biz Azərbaycanlılar 850 il bundan qabaq Təbriz bizə mərkəz oldu. Qıbla oldu, mərkəz oldu. Dünyanın mərkəzi elan eləmiş oldu. Milli düşüncəmiz nədən 850 il bundan qabaq qabağa getməyib dalıya gedib? Niyə bunu Qacar padişahına, Zəngiyyə ya Səfəviyyə yıxırıq başına? Biz özümüz bu günləri neynəmişik? O imperatorluğa əlimizə getirməyik. Hər kəs öz evində, hər Azərbaycanlı qız və oğlan, savadlı və savadsız, kətli və şəhərli, fərqi yoxdur, görürsünüz. Şəhərli ilə kətlinin Azərbaycan gözündə fərqi yoxdur. Çünki hər adam savadlı ilə savadsız, danışqaha gedənlə getməyənin heç fərqi yoxdur Azərbaycanda. Hamı eləyə bilər, ər cəsarətli olsun, təhqiq eləsin, təhqiqinə sərvət qazansın, Azərbaycanı abad eləsin. Yenə deyirəm, əziz dostlar, mən atamdan xahiş elədim, istəmişəm bunu, 20 ağac əkib buraca. Xahiş eləyəcəm, oracan ki mümkündür, ağac alsın, əksin. Siz, bəli siz xanım, siz nənəm, sən bacım, sən qardaşım, sən dedəm, sən yoldaşım, qonşum, familim, həm şəhrim, həm qanım, qandaşım, yoldaşım, dildaşım, vətəndaşım. Neçə ağac əkmişsiniz? Bayramdan bir ay gedir. Neçə ağac əkmişsiniz? Niyə əkməmişsiniz? Yeriniz yoxdur. Gedin, aparın bir familin dostunda yerindəki. Gedin, kətlərdən 100 metr yer alın. Bağlardan, dağlardan yer alın. 100 metr yer alın və Azərbaycanı abad eləməyə başlayın. Cəsarətin elə biri budur. Yerin olmayan halda ağac əkəcəksən. Yerin olsa ağac əkməyin o qədər bir şey yoxdur. Yerin yoxdur, gedəcəksən kətlərdə, orada burada deyəcəm, mən istəyirəm bu yerdə bir ağac əkəm sənin yerində. Mən istəyirəm Azərbaycanıma, mən də şərik olam. İcazə verirsiniz, iki dənə gilas ağac əkəm sənin yerində. Bu ağacı mənim də evlatlarım gələndə gəlsinlər burada, ya özüm də gəlin burada bu ağacdan. İki dənə gilas da mən yiyeyim. İki girdəkan da mən yiyeyim. İki altıda filan kesip varsın. Vətəni abad eləmək üçün şəxsi cibimizə fikirləşsək yazıq. Şəxsi cibinə fikirləşən insan rüşd eləməz. Fikirləşəcəksən, nə cür eləyim ki, mənfəət hamiyə yetişsin, mənə də yetişsin. Ondadır ki, sərbət qazanacaqsın. Əgər deyəsən, mən istəyirəm, mənim məğazəm, fəqət mənim olsun bu ayrı adam bu işdən qurmasın, məğaza zincirli məğaza qura bilməzsən. Zincirli məğaziyə budur ki, bu məğazəni nə cür mən eləyim, bu cinsiləri verim, hamı bunu satsın, hamı burada işləsin, oğurluq da olacaq içində. Olsun da neyinə bax, %10'da oğurluq olacaq. Dünyanın hər yerində bunu qoyurlar. Amma %10'u əldən verməməkdən ötürü %100'ü də əldə verməyəcəksən. %10'u əldə verirsən, %90'ı əldə edərsən. Amma cesaret eləməzsən, bunu da əldə verirsən. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan qızları, xanımları, oğlanları, kişiləri, ərləri ki, cesaret eləməkdən qoxmurlar. Yeni soru soruşub, yeni sorulara yeni cavab axtarmaq, ya qədim soruları soruşub, onlara yeni cavab axtarmaqdan qoxmurlar. Hər şeyi deyişməkdən, deyişiklik yaratmaqdan, əskişi şəkili daha olmasın deyənlərə var olsun. Yaşasın Azərbaycan. İcazə buyurun dostlardan xahiş edeyim, bir qıssa ara versinlər. Bir qıssa aradan sonra programın ikinci hissəsində Azərbaycan milli fikir və düşüncə fəlsəfəsi, düşman tanımaq və Ərdəbillilər düşmanı necə tanımlar, Ərdəbillilər necə düşünürlər sorusu ilə sizin xidmətiniz olacaq. Bir neçə dəqiqədən sonra xidmət istəyəm. Yaşayın.